gün gəlirəm xaş bişirir. Bir gün gəlirəm meyxana deyir. Doğuş gərək artıq həzəl xan olsun. Bir gün gəlirəm nərd oynayır. Telemekanın en sevilen layihesi. Abi bu oldu bitti lan. Şembe pazarı hoş tebessümle yaşa. Gıybet, gıybet yaptım. En maraqlı açıklamalar. Harada mı sen yalanın deyilsin? Bütün bunlar günaydın Azerbaycan'da. Günaydın Azerbaycan doğuşta. Hayş edilen düzgün deyin efendim adın. Aşkım. Aşkım. Efendim. Seni ben çok seviyorum. Ardam. Nedir? Benimle niye danışmırsan? He? Babayı özledim. Babayı mı özledin? Babanın mı? Evet. Ama ben anam buradaydı. Baba yoktu, ben varım. Baba burada olmayınca ben oturamıyorum. Baba burada olmayınca oturabilmirsen burada. Ama ben varam, değil mi Arda? Evet. Niye göre arım belə eləyir? Baba özledi. Babamı mı özledi? Babamı mı özledi? Ay Serhan, ben bunları neyineyim? Ne oldu sana? Günaydın deyək bir dənə baba gələcək yaxşı. Günaydın deyək bütün Azərbaycana, bizi izləyənlərin hər birinə deyək ki, günaydın Azərbaycan. Günaydın Azərbaycan. Bütün dünyanın müxtəlif ölkələrindən bizi izləyənlərə, hər kəsə günaydın deyək. Arın gəlmir ki, babam yoxdur. Ay Serhan, günün aydın. Canım, ay qardaş, nə olub sən? Baban yox, amcanız burada. Amma amcanız da elə günə düşüb ki, dünəndən bu yan. Deyirəm ki, deyəcəm, sonra deyəcəklər ki, insanlar var, artist deyil, artistliyi eləyir. Artistlər qalıb qırağda. Siz inanın ki, dünəndən o iki qaşıqla mən plovu deyirsən, gedib o dünyanı bir kuruq vurub gəlmişim. Nə danışırsan sən? Hə, dünənləri biraz duru yeməklərdən falandan biraz yedim. İndi nətərsən? Ha, indi yaxşıyam, biraz yaxşıyam, amma yəni belə interesli bir... Ya, ola bilsin ki, o deyirlər, filan kəs nədənsə deysindir, xəstələndir. Mən inanıram onlara. Hə, mən də inanıram, çünki mən, yəni... Bir qorxudan xəstələnmək var. Hə, hə, düzdür. Düzdür. Valla, yəni ki, o deyimlər, o düzdür, bilmirəm, həkimlər onu... Doktorumuzu da saxlayaq. Allah sən saxla, tutmayın. Bizim... Bir dənə, olsun da mənim şirniyyatım biraz artıqdır. Mən çox şirin oğlanam. Şəkər bir dənə tutmayım. O qorxudan tuturlar. Amma mən... Ay Serhan. Bəlkə də deyilsin, deyil mi? Yani... Ay Serhan. Doktorumuzu da salamlayaq. Bizim dəyərli doktorumuz, Rusiya təhsilli doktorum. Endokrinologumuz, cərrahımız Xəqani bəy də salamlayaq. Xanımı hanı, gəl bura. Hə, baba, onlar elədir, onlar. Heyvan sevən, yəni bizim ailə olur. Yəni bu qədər şey yox deyil. Yalnız, sən içi niyə gətirdin? Bə, nə olar? Hə? İçi. Moskvadadır. Hə, o da Moskvadadır. Gəzir özü isə. Gəl, gəl bura görüm, gəl. Doktorun həyat yoldaşı, mənim canım. Hə, nə gözəl. Mənim gözəlim. Cənub bölgəsinin... Gözəl qızı, nə gəçənikdə geyinib bugün. Hə, gəlib nə tərsən? Doktor sən incitmir. Yox. Onsa Rusiyada zatda yaşayıbdır. Mən gətirim qaliya valiya töküm bura. Yox, iz bıraxana oxşamır. İz bıraxana oxşamır. Təmiz işlər görənlər başqadır da. Yəni, biləsiz, yəni. Biri var, kirli iş bıraxırsan, arxandan, yəni ki, nəsə qalır. Bu üzündən təmiz iş bıraxan oxşamır. Amma sən narahat olma, başın elə belə deyil. O təmiz işləri də qazıyıb oradan çıxardır. Çıxardar, çıxardar. Çıxardar, xətirinə dəyəndə de bacıya. Sənin yanında, bir də baxdın ki, şəkillər orada gəzir. Axtarırıq. Qaliya atasın axtarır. Belə də ki, mən sizə bir şey deyim. Xətirincə dəyəncə dolanda bir dənə qardaşa zəng, mən oradan lazım üzünə durduracam. Hə, bu DNK zad gedənə qədər getdi mi? Məhv oldu mu? Hə, DNK da çıxanda çıxmadı da, hə, olmadı. O vaxta qədər ki, aləm dəydi bir-birinə, hə, heç kimə deyim amma, heç kimə deyim. Heç kimə deyim. Dedik də, artıq milyonlar eşitdi. Bu günləri gözəl qonaqlarımız var, bəri başdan deyim.
Mən də gülümə dedim ki, ay gülüm, onsuz da həyat yoldaşın gəlir, gəl səninlə birlikdə. Sevdiyim Cənub bölgəsinin gözəl yeməklərindən hazırlayaq. Göstərək ki, Gül xanıma, Ruhiyyə və yemək bişirməyən, yemək bişirməyi nə bilim, özünə bir ar bilən, ki, mən yemək bişirə bilmirəm deyənlərə. Elə bilirlər ki, elə bilirlər ki, o səviyyə gələcək bunlara. Aha, ay sağ ol. Xanımın səviyyəsi təmizliyi və əl qabiliyyətidir. O yeməyi bişirməyi özünə ar bilənlərə gözəl yeməklər pişirək. Bugün plovu özüm dəmləyirəm. Deməli, gülü gəl gör, gəl bura Sərxan. Gəl, ey, bugün nələr var. Deməli, bir yerdə dəmləyirik. Deməli, ləvəngini Güriçqam hazırlayıb. Bu, Cənub bölgəsinin gözəl bir şirniyatıdır. Nə? Partlama deyirlər. Ay, Cənub bölgəsi, göndərməmişsiniz bununla mənə. Patlama, bəli, bu Cənub bölgəsinin gözəl bir şirniyatıdır. Ləvəngini bacım özü eləyib gətirib, kükünü də eləyib gətirib, plovu isə mən bacınız dəmləyəcəkdir. Sərxanın köməkliyi ilə. Hə, Sərxan heç də Sərxan ürəkdir. Mən belə bilirəm, bayaqdan bu perok deyir. Buna bax, sən anla buna, Doğuşa. Aha, alo, alo, Doğuş bəy, canlı yayımdayıq. Canlı yayımdayıq. Necəsiniz? Günaydın. Dünən konsert möhtəşəm oldu. Şükür. Dünən dəhşətli bir konsertin oldu. Baxdım, izlədim. Elə bilməyə oturmuşdum Bakıda. Gecə 3-ə qədər. 3-ə qədər o konsert zalını izlədim. Doğuş bəy, bəzi şəkillərim var. Atacam sizə. Ay, canım. Hə, ala, ala, ala. Hətta atıram. Eşdə, nasılsın? İyi, can. Sən? İyi, iyi. Şükür. Valla gözümü açtım. Dedim dur, elimin gülünü arayayım. Aaa! Gördün? Bu, hoş geldin. Enişte, o ne ya, yanındaki kim? Haa! Şimdiki yanında yok he. Konsertte yanında bir bayan varmış, enişte bu ne ya? Oo, ne bir tane, hepsi öyleydi, hepsi sarıldı. Demeli doğru, şekiller çekmişim dünenleri senden konsert zalından he. Şimdi... Yandıra yandıra gelirsen, ay doğuş. Hə, bir, deməli, birini indi atıram, qoy bir reklama çıxaq. Amma, reklamdan orada deyil ki, Doğuş bəy Türkiyədə o popların, popstarların içərisində ən çox bayan fanatı olandı. Hə? Hə, mən deyim. Sərxanım, yemin ediyorum sana, böylə bir izdiham yox. Yəni, çox özləmişim zaten, yəni, müthiş bir konserdi gərçəkdən. Davamlı olsun. İzləyən də olabilir. Devamlı olsun. Türkiye'yi izleyenler de var, Türkiye'den izleyenler de var, Azerbaycan çünkü. Onlara da buradan selam olsun. Doğuş Bey, Menzuriye dediğin kimi yandıra yandıra gelirsen. Ne yapayım hayatım? Yandıra yandıra gelirsen, şekillerini de atıram. İle bile zarfat Ben gördüm. Bütün kanatlara buradan sevgilerimi gönderiyorum. Arın seni çok özledi. Arın haradasan? Bir de bu görüntülü arayayım mı seni? İcazə verirsən mi, görüntülü arayayım? Nə yapayım, vereyim bu hali, nə yapayım? Hadi ara. Gəl babanı arayaq. Sən gözləmişdin, hə? Ağlamış babası üçün ki, mən babamı istəyirəm. Ağlamaq yox ama, tamam mı? Gül. Babası? Burada. Aa, babası, bu nə qaranlıqdır? Sən niyə qaranlıqda oturmuşsan? Sana yeni şarkı yazacağım. Karanlıklar bizi saklar. İşte o an gözler açılmasın kirpikler. Baba. O kurban olsun babam. Kurban olsun babam sana. Orada hala hava açılmıyor. Hava açılmıyor. Ha, karanlıktır. Yaxşı. Öpün babaya öpücük gönderin. Babaya... Ben de uyanmadım. Baba kaç gün sonra geliyorsun? Baba kaç gün sonra gelir? Gelecekti. Gələcək. Siz dərslərinizi yaxşı oxuyun, gələcək, tamam mı? Ne? Sonra danışarıq. Ne? Programda mıyım? Bəli, programdayım. Kaç gün sonra? Normal konuşuruz bunlar, hadi. İki gün mü? Evet aşkım, evet. Görün. Məni, ben burada yanlarında durmuşam. Bəxtim yoxdur mənim. Onsa kimə nə yaxşılıq eləyərəm? Əlimin duzu yoxdur da, vallahi. Yəni, mən həqiqətən də əlimin duzu yoxdur. Bak, görürsünüz uşaqlar da. Burada bu boyda əziyyət çəkirəm. Baba. Ay bazı, sənin uşaqların kişidir, qurban olun. Ona görə atalarını istəyirlər də. Analarını niyə istəsinlər ki, oğlan uşaqlarıdır. Bəli,
Şimdi Hoşgüdüm Hanım. He. Eğer baba derse ki anne, yani Hoşgüdüm, çok normal. Çocuklar der ki baba. Yani ne görürlerse onu söylerler. Ha, bir de yani erkek çocukları babasına daha bağlı olur, yani o da var. Yaxşı oldu. Seni çok sevirik, gözlüyürük. Uğurların bol olsun. Amin. Yaxşı. Sağ ol. Program gedirik. Daha icazə ver, programa başlayaq, evdə danışaq. Qonaqlar hələ yoxdur. Xəqani doktor oradadır. Gör nə yeməklər pişirib Gülü xanım. Mənim Gülümün pişirdiyi yeməklərə bax. Yenə ləzzətli yeməkləri yiyəcək, amma Cənub bölgəsi Xəqani doktorun acığına hələ ki toz yeməklərini gələn həftələrdə pişirəcək. Sizin seçdiyinizi çağırdıq. İclas elədiklərim mənə icazə vermir, narahat olma. Mənim ixtiyarım yoxdur. Mən yalnız aparıcıyam. Sağ ol. Sağ ol, görüşmək üzərə. Deməli, gözəl, bu günləri gözəl-gözəl, plovumuz, hər şey. Sərxan, nə deyirsən? Gözəl olacaq. Mükəmməl olacaq. Gülüyə mən təşəkkür edirəm. O mükəmməl bir qadındır, mükəmməl bir qadındır. Xəqani bəy birin yesin, beşin Allah yolu versin. Hər gün yazı qurbanlar kəssin ki, otur. Hər gün qurbanlar kəssin ki, Gülü kimi bir həyat yoldaşı var. Elçin, səndən gözəl bir mahnı alacağım, şən mahnı. Amma yox, bayaq girəndə yaxşı mahnı oxuyurdun sən ondan. Amma bir dənə Arda, çöldə qar yağır. Bir dənə mənim üçün neyniyə bilərsən ki, belə mən o qarın belə, o gözəl quşbaşı qar yağır. Nur yağır, nur yağır. Nə? Hə, tamam, görüm tez. İcazənizlə. Hay. Səs verə bilərsən. Necədir səsi? Çox bəyənirəm bu ifasını. Tam da bu hava üçün. İzləyin, gəzin. Deməli, bu gözəl eviniz üçün, ondan sonra ailəniz üçün, bugün vaxtı özünüzə ayırın, anı yaşayın. Ay var, dövlət, pullar yığaq, onu alaq, bunu alaq. Yox, uşaqlarınızın təhsilidir, uşaqlarınızın, özünüzün sağlamlığınız, huzur və bu anı yaşayın. Hə, Arda bəy? Keçdik. Eç. Sabah sizə olsun. Salam verəm. Xoşqədən xanım sizə. Şadbən qrupu. Elçin, Mayıs, var olun. Salam verəm. Var olun. Doktorunuz, xoş gəlmişsiniz. Güneşim ol, yıldızım ol, damla damla gözyaşım ol. Güneşim ol, yıldızım ol, damla damla gözyaşım ol. Seviyorum akıllım, akıllım yar. Ama seviyorum akıllım, akıllım yar. Kim çeker seni, kim çeker? Ben gibi seni kim çeker? Kim çeker seni, kim çeker? Ben biber olayım sen şeker. Ah kim çeker seni, kim çeker? Ben gibi seni kim çeker? Kim çeker seni, kim çeker? Ben biber olayım sen şeker. Bakan
yakan, yere bakan yürek yakan, alemi peşine takan, başımı belaya sokan belamı sen yar. Başımı belaya sokan belamı sen yar. Kim çeker seni, kim çeker? Ben gibi seni kim çeker? Kim çeker seni, kim çeker? Ben biber olur sen şeker. Kim çeker seni, kim çeker? Ben gibi seni kim çeker? Kim çeker seni, kim çeker? Ben biber olur sen şeker. Delalım, delalım, delalım. Bu sevdalar boşuna, ey bu sevdalar boşuna. Delalım, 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 delalım. Güzel, sağ ol arda. Devamım, devamım, devamım. Bu sevdalar boşuna, bu sevdalar boşuna. Devamım, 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 devamım. Bu sevdalar boşuna, bu sevdalar boşuna. Devamım, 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 devamım. Ayşe, bu sevdalar boşuna. Şad Band grubu Elçin Mayıs var olun. Evet çok ay, güzeldi. Ne yakışıklı bu müzikçilerimiz olmasa biz neyin yeri. Çok güzel. Müzikçiler de. Eğlasınız. Saz adı yadımdan çıktı. Mayıs, Mayıs. Mayıs. Ha çok güzel. Bazı seher seher dururlar. Akşamları toy. Ona göre biz onlara da xüsusi teşekkür edelim. Allah onların da əziyyətinin bəhrəsini versin. Ümumiyyətlə Sərxan. Mən həmişə nə arzuluyuram insanlara? Mənim ən böyük arzum siz əziyyətinizin bəhrəsini görəsiniz. Allah, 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 Allah. Oy, oy, bu bir de oy. Qarqızı sifariş eləmişdiniz. Qarqızı qara gündə sifariş eləməmişdik. Biz qarqızı ağ geyimdə. Muxa, yenə gəldim. Mənə bax, eşitdim. Bu məxmirədən də gözəldir. Məxmirə bu. Bu ki məxmirədir. Bu məxmirə. Göstər badamı, badamı. Ürəyimə isitmişim, saymır adamı, adamı. Hey! Bir gözələ vurulmuşam, göstər badamı, badamı. Ürəyimə isitmişim, saymır adamı, adamı. Gözlərimi qoyub yolda, ömrüm keçir geri qalda. Gözlərimi qoyub yolda, ömrüm keçir geri qalda. Var demir bir şey yolda, gəl al qadamı, qadamı. Var demir bir şey yolda, gəl al qadamı, qadamı. Qadalım, qadanı, qadanı, duralım.
Xoşqədəm xanım. Görürsən orada. Bunlar dünya ama. İcazə verirsən maç edeyim səni ata. Bunların nə gözəl gözəl gözləri var. Ay Allah, Allah sizin bəxtlərinizi gözəl. O ilk dəfədir gördüm. Hə. Canlı ilk dəfədir gördüm. Ata, icazə verirsən bir dən səni də maç edeyim ata. Arın arasını özləyir ona görə. Bax, oy. Amma qorxma, bax. Maşallah, maşallah. Bax, amma maşallah. Ay parçasıdılar elə bil, maşallah. Allah sizin bəxtlərinizi Allah bütün balaları qorusun. Allah bütün balaları qorusun. Allah bütün böyüklərimizi qorusun. Buradan böyüklərimizin, analarımızın, atalarımızın əllərindən öpürəm. Həyatda olanlara, can sağlığı olmayanlara Allahdan rəhmət diləyirik. Gəl bura sonra mənim hanım. Mənim amma qulağım bir... Xəbər çaldı. Sərxanın vəziyyəti pisdir. Dünən axşam öldü ölüm. Sərxan, əyləş mən sənin bir davleniyə bu ölçüm. Bir də sənə əgər davleniyin varsa qəşəng bir limonlu su verim. Limonlu su. Mən dedim. Yo, içdim. İçdi. Dərman da içdim. Bəlkə bir təzyiqli ölçüm də, təzyiqli ölçüm. Ölçüm, onda keçərlər ölçüm də. Amma gəl yanımda otur da. Sən də bugünləri plovun nəticəsi deyiləcək. Kimdir? Gülxanım yoxsa Ruhiyyə? Ona görə bu gül... Ruhiyyə, Ruhiyyədən danışacağım. Bu gecə sabaha qədər ağlayıbdır. Ruhiyyə, hə, çox ürəyim ağrıdı. Can, can. Heç kim ürəyim ağrımasın. Uşaqlar üçün ağlayır da, o sonra ürəyim ağradıqları mənə arxadan səncər vurur. Böyüklər demişkən, böyüklərimiz gəlir. Bəh, bəh, bəh. Nə gözəldilər bunlar. Aylalı qızıl üzü Firuzə Aylalı gedirdiyi xoruzə Aylalı gedirdiyi xoruzə Aylalı yer düymələri məni can Alışa günaşdı nənəmik dilim dolaşdı nənəmik Alışa günaşdı nənəmik dilim dolaşdı nənəmik Ah bu evin kişi qızı qoşuldu qaçdı nənəmik Qoşuldu qaçdı nənəmik Ah bu evin kişi qızı qoşuldu qaçdı nənəmik Qoşuldu qaçdı nənəmik Ay belə xoş gəlmişsiniz Ay Allah bu gözəl bu gözəl oy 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 o cənubdan gəlib ay Allah ay Allah nə gözəl Allah bu neməti evlərimizdən əksik eləməsin amin Allah ya Rəbbim bu neməti nədir nənələr qrupu mənə çörək gətirib boy bura dükandan almısınız bu nədir bir deyə burada dükan yazılıb O salafana qoyurlar, paket salafana. O salafana can, əllərinə qurban olum. Sizin ləvəngidir, bəli. Cənubun ən gözəl, cənub mətbəxinin gözəl yemək. Vay, vay, buna bax. Cənubumdan nə gəlib mənə? Təşəkkür eləyirəm. Sevdiyim nənələr, Allah sizi var eləsin. Evinizdə, eşiğinizdə. O gözəl Lənkəranda, o gözəl Cənubda hər zaman səsiniz gəlsin. Gəlmişkən, deyirəm, hələ sizə söz vermədən ifanızla başlayaq. Ondan sonra görək nə edirik də. Nənələrin nəvəsi. Sizin... Mikrofon, Sərxan, Sərxan, qurban sən. Mikrofonu ver, Sərxan, mikrofon. Bu mikrofon, bu mikrofonu. Hə. Anamdır, xalamdır. Xalan hansıdır? Xalamdır. Bildim, bir qoşmayacaq. O, anamın xalasıdır. Ananızın xalası. Dayımın, belə dayımın yoldaşıdır, əmmin yoldaşıdır. Hamı qohumdur da, belə çıxıq. Anamın tanıdıqlarımdan bir dənə sizsizsə. Yox, niyə bunlar? Bir də ikiniz. Yox, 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 bir dənə mana. Bir dənə, yox, yox, o da. Yox, o bacım qızıdır. Bu da bacım qızıdır. Bacıdılar ne yoxşuyurlar bir-birə, elə bil əkizdilər. Heç əkizlər bir-birini oxşamır Arda ilə Arın. Bir-birini oxşamır bu bacılar necə bir-birini oxşamır. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. O gözəl ifanızla sabah-sabah bütün Azərbaycana günaydın deyək və Cənub bölgəsinə öpürəm sizi, bağrıma basıram. Hacı xanım, çox darıxdım, mənim bir hacı xanımım var orada.
gözəlim var. Onu da buradan salamlayıb öpürəm və nənələrin ifasıyla. Ay mənim, Allah sizin kimi böyükləri evimizdən əksik eləməsin. Ay Allah, belə nur, nənə, mən qurban olum. Nənə, sənə qurban, yox, sən yox. Nənə, mən qurban olum. Nənə mənim ürəyimdir, nənə mənim canımdır. Deyirəm ki, o da rəngkarandandı, o var, bax, orada dayanıbdır. Bu gecə yatmayıb, ləvəngiləri hazırlayıb ki, mən sabah plov dəmləyəcəm, ləvəngi plov yiyək. Baxıb, bizə qiymət verərsiniz. Gəlin bura, siz oturun masada, zəhmət olmasan. Sonra, bu deyir Cənub bölgəsinin, gəl Ay Sərxan, Cənub bölgəsinin şeyi var imiş, nədir, patlaması. Patlama, şirniyyat, tanıyırsınız da. Yəni, oturun, tanıyırsınız. Oturun, gəlin, gəlin, oturun. Gəl bura, gəlin, gəlin. Gəlin, gözəl bir yer, gözəl, bugün hələ burada da pisirəyik. Patlamaya bax. Ay, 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 çox gözəl. Nətərdir? Əla. Vallahi da. Kimin əli işim? Mənim əli işim deyil. Xanımı yalan deyə bilmərəm. Yalan deyə bilmərəm. Çox gözəldir, çox gözəl. Qoxusu da var, gözəldir. Xoş gəlmişsiniz. Güclə arıqlamışam. Nəyini, sən bir 27 kiloda üstünə gələsən. Hələ bir dənə yemək var, nədir? Zeynər.
Zeynəri bərabər hazırlayacaq. Kim hazırlaya bilir? Zeynə. Hə? Hamımız bacarırıq. Onda oturaq. Onda oturaq. Allah can sağ. Onda oturaq. Onda oturaq. Çörəkləri götürün. Zeynən. Zeynəni Sərxan. Gəl görək, hə. Sərxan hardasan? Güya məni indi Sərxan güya məni güya kömək eləyir mə. Hə. Xanımı gördüm. Hə. Həm duyğulandım. Hə, nənələr. Yox, nənə olmağı ilə deyil. Yəni bizim nur var, ey nur. Nur var. Bir də bizim o bax Allah sizin də ananıza can sağlıq versin. Amin, o kötüklərin qiymətini bilmək lazımdır. Bəli. O kötüklərə görə yanlış səhvlər buraxmaq lazım deyil. Bəli. Hər evdə bir kötük olsun. Amin. O qızlarını idarə edə bilməyənlər yox. Bir dənə evdə anamız gözümüzü ağırdanda vallahi yer axtarıb bilməyə. Bu yaşda, bu yaşda anam bir dənə mənə, bir dənə gözü ilə bilirəm ki, bunu səhv elədi. Onun da öz gözəlliyi var. Bəs nə? Allah böyük, onu ana, ay ana. Səni çox sevirəm, ay mənim gözəl anam. Biz də sizi çox sevirik. Hamımız sevirik, gəlin görək Zeynəri bir şey. Ay Sərxan, gəl də. Nə var Maliyyə? Ay, nə var Acayar qardaşı? Ay Sərxan, Zeynərdən başını çıxır, ata başını. Yox. Allah, deyək ha, Zeynəri. Mən başım çıxmaz ondan anlamaram. Yoxanımı gətirək pişirsin. Ədə, deyək ki, ədə, ölməyək də, mən geyim Moskvaya çıxım da əlimdə işim var axı. Aaa, lazımdır mənə ölmək. Dəyənləri plovu yeyib ölmək. Mədə bağırsağıma əldən çıxıb. Mən də deyirəm. Zıqqımın kökü, mən onu deyirəm də. Boy, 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 boy. Dünən iki qıvrılmışdım, ey. Vay, sən... Arvat da yox evdə, qulluq eləyən də yox. Sənə bu o tohtdan onun o pişirdiyi tohtdan dərs olmadı ki, bir də yemədi adına baxma. O toht böyüdü, pirog. Qoy pirog olsun. Gözümün qabağında dedim, pişirib də, yəni görüm nədir. Nəysə, kefimizi pozmayaq, bu cür gözəl insanlar var burada. Can, can, ay, can, can, ay, Sərxan. Bu sənə bir şey deyil, Sərxan. Zeynəni mənə nənələr öyrədəcəkdi. Öyrədə biləcəksiniz mənə. Mənə Zeynəni siz öyrətməlisiniz. Bu mənim anama, ana, cənubdan gəlib, gətirəcəm, sənə gətirəcəm. Can. Hə, tamam. Sənə bir şey deyim, ay Sərxanı, mənim bir qrup yoldaşım var Xalidə. Oturun, oturabilirsiniz. Mən inandırım sənə ki, day baş beynimi aparıb ki, Sərxan, mənim sevgilərimi Sərxana bildir. Allah canı sağlar. Nəyim gedir Sərxan danışanda? Qəşəng. Çox istəyirəm onu. Qonaqlar yenə gəlib. Xalidə. Gəlibsə gəlsin də, qonaqlar dayanmır, ey nə qonaqlar. Bəli, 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 gəlsin, qonaqlarımız gəlsin. Ay Sərxan. Ay Sərxan. Bunu mən öyrənməliyəm, bu məsələni bilmirəm. Bax, bilmədiyim bir dənə budur. Adı nədir qadana? Qızbəz. Qızbəz xanım var, ha. Hə. Mənim halım xarabdır, ölürəm bundan ötürü. Eləmi, onda sən... Tövbə. Yox, sən öyrə, sən mənə lazımsan. Ürəyim gedir bu qızdan ötürü. Sən cəmaat hamısı yığır ki, Sərxanın telefon nömrəsini verin, Xoşqədəmin adından zəng eləyəcəkdilər. Dən, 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 qoy nömrəni deyim, dünənləri mənə nömrə istəyibdilər. Sərxan event qrupunun toylarınızı, tədbirlərinizi təşkil etmək istəyənlər, günaydın və sən axtaramın adından zəng eləyənlərə 20% indirim. Nə olar? Telefon 7, 926, 737, 88, 48. Sənin yadı qalandı, yuxumu qaşıranda, sənin intisarandı, bu qəlbimin sevinci. Sənin yadı qalandı, yuxumu qaşıranda, sənin intisarandı, sən dərdimdən xəbərsiz, mənlər səni kədərsiz. Sən dərdindən xəbərsin, sənə səni gələrsin. Görən deyir bu göyşək, hansı bəxtə verindi. Görən deyir bu göyşək, hansı bəxtə verindi. Burada otur, gəl burada oturuyor ya Dağlar oğlu. Hoş gəlmişsiniz. Qardaş, necəsən? Marat bəy, xoş gəlmişsiniz. Sağ olun. Lətfə xanım, siz də xoş gəlmişsiniz. Hamınız xoş gəlmişsiniz. Belə həmişə, belə gözəl günlərdə görüşək. Hamınız zirvələrlə, dağlarla əlləşirsiniz. Bu nə məsələdir, bilmirəm. Qarabağanlıq deyən dağlar çoxdur, da? Ay, həmişə dağlarda olaq, həmişə qartallar kimi zirvələrdə. Gəlin, siz uçaq, hə? Marat bəy, bir salamla görəm. Sabahınız xeyir olsun, hər kəsi salamlayıram. Dostlar, sabahınız xeyir olsun. Bizi seyr edən tamaşaçılarımızı salamlayıram.
güzel bir gün olacaktı inşallah. Bəs nə? Bəs nə? Nənələr gəlib Cənubdan, Lənkərandan gəlib Zeynəb bişirirlər. Sərxan oturub orada. Deyir nənələr bişirsin, xoş qədəm öyrənsin, bəlkə gələn dəfə bacım özü bişirə. Heç narahat olma, sən öyrənən oxşamısan. Yaxşı ki sənin kimi qaynanam yoxdur, yoxsa məni boşadardın. Allah Allah. Sərxan. Allah üzünə baxım ki, ümumiyyətlə sənin qaynanam. Ay sağ ol, ay sağ ol, bax bunu düz dedin. Qaynana sahilə gəlinlərdən döysən. Özünü deyir ha, özünü deyir. Dəymə mənə. Ay qızmasa dəymə mənə, dəymə mənə. Dəymə mənə. Şey yoxdur. Sənin nənəmə, sənin nənəmə bağışladı. Hə. Sənin nənəm buradan bura mənə dediyi sözlərə bax. Gördün nə deyir? Deyir gələ bağışlayır sonda. Bağışladım. Adı budur. Ver əli mənə bax. Gəl sən gəl mənə. Sən gücün çatmaz mənə. Özün 40 kilosan mənə hala qaldırırsan. Gəl sən bir dənə mahnı yoxsa sən burada məni o zaman, elə eləyəcəkdi ki. O zaman. Elə eləyəcəkdi ki, boşanmaya doğru gedəcəm. Nə danışırsan? Sənin şərəfinə gəlir. Mənim şərəfim. Hansı gözəl gəlir. Gözəl. Gözəl yoxsa nadan yar. Ən sevdiyim son. Yox. Nadan yar dünən oxumuşam. Hə, yaxşı onda gözəl oxu. Hə, bu günləri. Bravo. Ay, ay Sərxan. Amma mən burdan hamıya deyirəm, mənim adımdan zəng eləyin Sərxana. Bütün toylarınıza gəlsin. Valla pozitiv enerji, kapriz yox. Ondan sonra toyunuzu, ad gününüzü, bütün yığıncaqlar, xına yaxdılar. Xına yaxdı təşkil edəcək. Yox, mən yaxmıram, ha. Mən yaxmıram. Yəni, yaxanlar var da. Yəni, sən qrupun var da. Sən aparıcı, həm oxuyan, həm təşkilatçı. Kapriz! Kapriz biziz nə qədərdi? Kapriz o en qədərdir. Gəl, kapriz adı olmasın. Hə, gəl, olmaz. Mənim adımdan müraciət edənlərə kapriz olmayacaq. Bir söz deyim, Sərxan. Hacı adım. İlk dəfə mənim Moskva tədbirinə Sərxan apardı. Tək səni yox, Zeynəb Xanlarovadan üzü bu yana. Ay, sağ ol. Zeynəb Xanlarovadan üzü bu yana. 2002-ci ildə. Hamını mən aparmışam Moskvaya. Şövkət Ələkbərova. Üzü bu yana. Ha. Siz keçirdi, Astankinada. Mən sənə bayaq onu deyirdim. Ay Sərxan, belədir ki, biz insanlar bir şeylər eləyirik, gətiririk, ondan sonra bizə deyirlər, sən kimsən? Ümumiyyətlə, səni mən eləmişdim adam, səni mən yolunu açmışdım, adam qalır belə, utanırsan, susursan. Mən son bir ilə qədər utanıb susurdum, ondan sonra gördüm ki, yox ha, utanıb susmağa zadə ehtiyac yoxdur, hər cayının mərcayı cavabı olan kimi dedim, ondan sonra hamıya bir-bir yerini göstərdim ki, sən busan, sən də busan. Yəni, ona görə indi Sərxanı qınamıram, qardaş. Deyin, görüm nə tərsi. Nəysə, giley güzar eləməyək səhər-səhər. Bax, biz giley güzar eləmirik. Hər şey möhtəşəmdir. Hər şey ürəyinizcə olsun. Bu gününüz gözəl keçsin. Bütün xəstələrə şəfa. Sağlam insanlar, evlatlarınızla, ailənizlə gün keçirin. Anı yaşayın, valla. Anı yaşayın, düz deyin. Şuna da başlayıb qutarır, həyat da qutaracaq. Elə qalan xoş münasibətdir, dostluqdur. Zaten insanlar, insan sözü Quranda unutqan deməkdir. Qonaq olduğumuzu unuturuq. Bəli. Niyə unuturuq? Ona görə ən vəhşi canlı da insandır. Bəli. Həm vəhşilik var, bəli, həm unutqanlıq var. Bəli. Yadımdan çıxacaq deyim, Nijnoqorovdan sizə baxırlar, siz orada olmuşsunuz. Bakı restoranı, Şəmkiri, Rəşad qardaş. Harada olmamışam, qay qardaş. Rusiyanın hər üçüncü bucağında xoş qədəmin bir izi var. Nijnovqorod'dakı qardaşlarım da olmaqla Rusiyanın bütün ən ucqar qəsəbəsində, kəndində belə izləyənlərə deyirəm ki, sizi çox sevirəm. Bir də ki, bizim bütün tarış qardaşlarımız baxır. O günü mənə çağırdılar, mənə sürpriz elədir, doğum günümü keçirəm. Mən düzdür, doğum günümü keçirəm. Dedim, mən istədim, düzdür, mən də istədim, dedi ki, bacı, istəmirəm. Amma orada çağırdılar, yığıldılar, 150 nəfər. Amma orada getdi, keçirdi də. Yox, mənə sürpriz elədilər. Aha, mənim yanımda, yəni bu belədə, bu qarələdə. Mənə deyir, keçirmirəm, özü də gedir. Patpoli, altdan, altdan. Valla, ilçin Ruslan dostlarımız, biri Şəmkiri, biri Talış. Allah canım. Dedi, qonaq gəl, güzəl nəfər yığıblar. Yenə nəvəli başlı toyu nəməsən, ay qardaş. Maşallah, Allah gözəl dostları saxlasın, ruzilərini bol eləsin. Həmşəki duam, dostun da xeyirlisini sizin qarşınıza çıxarsın. Həyatda hər şeyin xeyirlisini. Deyirəm, dayanmadan zirvələrdə oynayıram mən. Dağlar qızı, dağlar oğlu zirvələrdə nə? Qartal? Gəzən qartal. Duran qartal.
Bu da benim, siz yazmışsınız onun sözü. Yok, musiqisi. Sözü Huma İmran kızı var bizim. Tovuzdan da. Salamlayırız. Teşekkür ederim, var olasınız. Beni verişinizə dəvət elədiyinizə görə sizə təşəkkürüm bildirirəm. Xoşqədəm xanım. Allah sizi var eləsin. Mən o mahnıdan tanıdım sizi, açıq deyim sizə. Mən yalanım, palanım yoxdur. Deməli, mən həmişə səni axtarama əvvəl dərman içirdim. Gördüm, dərmanın xeyri yoxdur. Dərmanın xeyri yoxdur, həqiqətən. Ha, yəni bunu tamaşaçılar, mənim ətrafımda olan insanlar bilir ki, mən verilişdən yarım saat qabaq sakitləşdirici içib çıxıram. Neyse, gördüm son dönemler bunun xeyri yoxdur. Öyrəşdim mi ya nədir bilmirəm. Fikirləşdim ki, mən musiqilərə keçim. Başladım Sərxanla. Bir gün Sərxanın nadan yarına axtaranda zirvələrdə, inanın mənə, ha, belə çox təsadüf. Daxil oldum, bay bu mahnını nə tər sevdi. Musiqisi Ayaz qardaşımındır. Hə, xoş gedən başladı bu mahnı ilə oynamağa. Başladım o sənin mahnından. Sonra Daharoğlu ilə başladım. Başladım, sonradan bildim ki, musiqin də çünki eynilik oxşarlıq var idi. Musiqi qardaşımın da sözdən ancaq bizim gözəl xanımımız Huma İmran qızının da sözləri. Huma İmran qızının olsun da çox gözəl, qəşəng yazmışsınız. Əsl oynaq mahnıdır. Məsələn Sərxan müğənni deyil, amma o mahnıları o qədər gözəl seçir. O qədər gözəl, ürəkdən hiss olunur ki, ona ürək qoyur. Mən Sərxanın bütün mahnılarını oynayıram. İnsan da var ki, həqiqətən çok gözəl səsi var. Çox da gözəl bir bəstədir. Beş haftalı səs var, amma işə yaramır. Yəni, baxırsan, o nə bilim vallahi, yəni, məclislərdə ondan sonra. Mən şəxsən sizin mahnılardan enerji alıb artıq son bir aydır. Təşəkkür edirəm. Yəni, nə başım ağrıyır. Nə verilişdə düzdür, nadir hallarda olur əsəbləşirəm, dərman içirəm. Amma sizin mahnılardan sonra oynayıram, qəşəng girirəm verilişə. Elə düz eləyirsiniz, dərman çox işmə. Dərman insana ziyandır. Bir yönəm xeyirdirsə, bir yönəm də ziyandır dərmanlar. Bəli, əlbəttə ki. Tanım ki, mən satışı tapa bilmirəm. Mən? Bu tanımırsan. Lətfəçi işməli, yoxuş verəm, elə özü yəm. Nə? Lətfəçi işməli. Bəli. Hə, odur. Yox, bir dənə də saz var, aşırıq. Gədəbəli. Amma o biraz daha böyükdür. Təranə. Yaşlısı. Yox, təranə yox. İnanmıram. Yox, nəsə var, nəsə. Abone özünüzü də, hə. Nəsə, bəlkə də özünüzü görmüşəm. Mən 2000-ci ildən bu sənətdəyəm. 24 ilə ki, işte. Nə danışırsınız? Ola bilər, efirdə zatda görürsünüz. Hə, efirə çıxmırsınız. Mən özüm kitabım da çıxıb. Taleyimi yazan mələk. Təzə bir kitabım. Əminə Yusif qızına da oxşuyur. Hə, mən də elə bayaqdan ona deyirəm. Mən deyəcəkdim, Sərxan ona görə dedik. Deyirəm ki, bu mahnıları yazan, musiqiləri bəstələyənin başı qalmaqallardan açılmır. Ha, Dağlar oğlu bu nə məsələdir? Mikrofonu verək Dağlar oğlunu. Sən də qalmaqal, özə utancaq, danışanda sifət qızarır. Yox, utancaq olsun. Qancaq adam deyil. O boyda qalmaqala ilə yəmində. Qancaq adam deyil. Onluq deyil, o yazıqlıq deyil. Yox, elə o yazıqlıq. Yox, elə deyək, öz deyil, qalmaqal eləmək lazımdır. Utancaq zat deyil o. Həqi deyil, zəni. Özün sifət formasını. Təşəkkür edirəm, xoş qədəm xanım. Allah sizləri var eləsin, dəvətiniz üçün minnətdir. Həmişə sən gəl. Çox sağ olun, minnətdarım. Mən demişəm itçilərə, doğuş yoxkən burada biraz danışım. Çünki veriliş onundur. Amma demişəm səni həmişə çağırsın. Çox gözəl oynaq mahnılara sahibsin. Niyə də olmasın? Allah sizləri qorusun, Allah sizləri var eləsin. Həmişə bax belə xoş günlərə gələk sizlərə. Sağ olun. Mən o mahnını yazanda çox adam qulaq asdı sözlərinə, nə bilim, musiqisinə belə qulaq asanda. Dedilər ki, bunu istifadə eləmə belə, nə bilim, bayağıdır. Hə, belə olacaq, elə olacaq. Mən amma özüm yazdım, oxudum, mahnı tutdu. Baxdım ki, bütün hər yerdə mahnı gedirdi, yəni belə trenddə oldu hər yerdə. Sonradan həmən adamlar çox məndən mahnı da istədilər də belə. Həmən o sənə bayağı deyənlər. Bəli, onlar da şeylədi. Amma mən bu mahnını oxuyandan sonra demək olar ki, show biznes bütün hücum çəkdi də üstümə. Allah sən şov biznes yox. 2-3 nəfər, yəni, onlar çox biznes deyil axı. Demək olar ki, yaxşıdakı elə Dağlar oğluyam da, Dağlar oğlu. Elə Dağlar oğlu var. Dağlar oğlu elə zirvələrdə qartal kimi uçdu və cavabını verdi. Nə verdi, aldı görək nə dedi. Demək, çox adam, yəni,
icazə almadan oxumaq istədi, yəni qarşısını aldıq dedi. Bilirsiniz, yani, bu icazə adam, almamaq məsələsi var. Mən çox məhəttəl qalmışam ki, bu necə? Yəni yani, bu həqiqətən bu çox böyük bir qeyri-etik mənə görə etikadan uzaq bir şeydir. Yəni hər şeyi qoyaq, qanunları da qoyaq kənara. Nənəm gəlsin burada otsun istəyirsən. Nənəmiz. Böyüğümüz gəlsin, ata-anam gəl. Yoxdur. Gəl, nənəcan burada. Gəl bura, gəl mənim yerimə. Gəl. Hə. Deməli, Sərxan, sən bir gün Allah rəhmət eləsin, Baloğlan Əşrəfovun mahnısını oxumaq istəyirdi Doğuş, Sərxan istəyir. Hə, hə, qoy Sərxan mənlə yanaşı otursun. Sən gəl bu tərəfə. Heç problem yoxdur, oturun. Biz keçək, mən keçim o tərəfə. Danışın. Hə, yaxşı, onu həll eləyərik, hə. Deməli, Sərxan, eşit. Deməli, Baloğlan Əşrəfovun mahnısını oxuyacaq Doğuş. Doğuş dedi ki, o icazəni almadan, o halallığı almadan bu mahnını oxumaq olmaz. Bu, mən bir sənət adamıyam. Mən əsərlər yazıram. Mənim mahnımı kimlər oxudu, kimlər. Mən onlara mahnını izinsiz verməmişəm ki, mən də kimdənsə, kiminsə mahnısını izinsiz götürəm oxuyum. Niyə ümumiyyətlə, bu bir mədəniyyətdir, mədəniyyət. İndi Xoşqədəm xanım, icazə almaq, üzr istəyirəm, icazə almaq üzüyünün qaşının düşməsi deyil. Bəlkə də o oğlana desən, məsələn, mənim indi hələ ki özümdən danışıram da, o gün eşitdim ki, bir filmdə ancaq sən axtarıram, nə? Əzizim, elə şey yoxdur. Yəni, qanunları qoyaq kənara. Ən azından bir dənə zəng elə, məndən, bu mənim məhsulumdur, əzizim. 13 ildir mən söylərək, haqqıma girilərək, ondan sonra döyülərək, o, görürsünüz Nijni Novqorodda, məsələn, salam göndər, Rusiyanı, dünyanı gəzmişəm, aç, susuz, bəzən yuxusuz gecələrim olubdur. Sən indi gəlib mənim məhsulumu istifadə edirsən, qadan alın. Sən heç olmasan, mən əlbəttə icazə verərəm. Mən səndən pul istəməyəcəm ki, bir dənə halallıq məsələsi var, ona görə də bu mədəniyyəti formalaşdırmaq lazımdır. Heç kəs, heç kimin malına, mülkünə, bu onun malıdır. Göz dikməsin də, bəli. Sən heç ondan qazandığını da halal yiyə bilməzsən. Sən ondan qazandığını halal yiyə bilməzsən, çünki sən halallıq almamısan. Səhv deyirəm. Xoşqadan, problem bilirsiniz nədədir? Bir var ki, bir oxunulsun. Bir ilə çox olmasa, bir iki il efirdə oxunulsun, nə bilim, toylarda, məclisdə. Bir də var ki, bismillah eləməmiş. Hələ adım bilmirik ya, kim oxuyur. Artıq özləri oxuyurlar. Yox, mən əsl, heç onu demirəm. Ümumiyyətlə, bir evdə, bir stəkan çay içəndə belə, o evin sahibindən halallıq almaq lazımdır. Bəli. Gələ gör, sən kiminsə əsərini oxuyursan, kiminsə hansısa məhsulundan istifadə edirsən. Əzim, halallıq alın. Çünki oradan qazandığını sən əgər halallıq almamısansa, mən sənə halallıq verməmişəmsə, sən onu halal yeyə bilməyəcəksən. Vallahi, yəni halallıq alın. Bu adam indi yazıqdır, bu adam indi belə götürəndə mənim çox ürəyim ağrıdı. Düzdür, Sərxan deyir, utanan deyir, siz də deyirsiniz. Amma o danışanda onun üzü qızarır. Bir insanın üzündə o utanma hissi varsa, bu insanlar təhlükəli insan deyil, o insanlar ən yaxşı insandır. Utanma hissinə sahib olan insanı. Bu indi yazıqdır deyə, bu çox televiziyalara çıxmır deyə, bunu indi olmaz ki, belə eləmək olmaz. Haqqını yemək olmaz. Olmaz. Ayazın Dağlar oğlu musiqisini də, bir də üç dənə musiqi atmışdın, eləm, bir il olar. Mən hətta ki, deyişmək oxuyaq. Dedim, oxuyaq, oxuyaq, nə salınmadı. Sonra məndə qaldı o musiqilər. Sonra indi mən oxuyum, qartal oxumuşam. Onun musiqisinə, qardaş özü nə oxuyursan? Pulun varsa yeyib içkinə. Pulun varsa yeyib içkinə, mən dedim qadam. Yox, onu burada oxuma. Yox, oxuma. Sözü gətirirəm. Xoşqadan qanım, siz həmişə haqqı deyirsiniz, düzün deyirsiniz də. Demək olar ki, yəni bu Dağlar oğlunu icazəsiz oxuyanların, yəni bir çoxuna icazə vermədim də. Yəni TikTokda paylaşdılar, orada burada. Amma icazə vermədim. Amma inanın ki, yəni bir kasıbadan mənə dedi ki, Ayaz, bunu oxumaq istəyirəm. Də yəni məndən zəng elədi, icazə aldı. Mən dedim ki, get, oxu, halalın olsun. Əlbəttə verə bilər. Bu amma sizin Doğuşun bir sözü var, deyir, mənim mahnılarım məni yaşadır. Bəli. O bəstələr sizi yaşadı. Amma halallıq məsələsi, icazə məsələsi bu sadəcə bir mədəniyyətdir. Elə mən də ona gətirirdim ki, Ayazdan. Özü mənə dedi ki, Ayaz, bunu oxumuşam, yəni oxumaq istəyirəm. Dedim, halal xoşun olsun, oxucundan getsin. Əlbəttə, əsərləriniz yaşayır. Qısa bir ara verək, sonra davam eləyərik. Səndən qalmaqal eləyən olmaz. Mən plov dəmləyirəm, qardaş, sənə plov dəmləyirəm, qonaqlarıma.
Çünkü bu Serhan dünenler bir yarışma açıp benim başıma. Mən bugün sübut eləməliyəm ki, plovu mən yaxşı pişirirəm, qa. Yo, mən demirəm ki, kim plovu yaxşı pişirir və yaxud da gələ. Yo, mən dedim ki, əl qabiliyyətlərinə baxaq. Şəhərlər xanımın qoyatmına belə at gəlmişəm. Sən Allah. Bax, Cənub bölgəsinin gözəl yeməkləri, ləvəngimiz öz yerində, sonra bax, hə, bəs nə küküdür də Cənubun. İndi birazdan... Nə gözəl ki, bax, bax, gör nə, bax, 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 Tərfliyin, tərfliyin mən. Bütün günü, bütün günü efirlərdə olan xanımdır. Bizim əziz, dəyərli jurnalimiz, teleaparacımız, amma əl qabiliyyətinə baxın onu. Özdə and içib ki, bu iki gündə mənə təzdən oy 27 kilonu qaytaracam. Özdə ki, Sərxan, indi bu yarışman nə oldu sənə? Lan Gül xanım hani? Gül xanım buradadır. Amma Ruhiyyə dünən gecə eşidib ki, uşaqlarını ona göstərəcəkdilər. Səhər ağlayıb, özünü öldürüb ki, mən aparım ora. Ona görə əməkdaşlarımız ona aparıblar uşaqları ilə görüşə. Amma Gülxanım buradadır. Gələcək çatacaq. Gülxanım gedib dəyimizə nəl çəkəsidir. Qızı itəliyisən, abratın qayıdıb gəlir. Qızı itəliyisən, deyir ki, yox, mən getmərəm, mən gəlir. Rezin də belə. Yox, rezin, rezin Hüseyin ağlamalıdır. Yəni, bu rezindən betər. Doğru. Bu getməyəcəkdir. Nə danışsan, sən Allah məni bəd xəbərlər verir, ay qardaş. Yox, bəd xəbər, yəni olan xəbərlərdir. Yox, siz İbo'ya baxmayın. İbo deyir ki, mənim ürəyim gedir Gülxanım. Mama xəbərdir. Ay, Sərxan, mən nəhv eləmə. Sizin xəbəriniz yoxdur. Bayaqdan İbrahim qulağıma deyir ki, mənim ürəyim gedir Gürxanım üçün, mən şəxsən ona balet eləyirəm. Aynən öyle. Həqiqi deyirsən. Gördünüz. Gördünüz. Bak, bu yerdə gördünüz. Deyirlər ki, Gürxanım kimi. Bu yerdə patlama. Bunun adı patlamadır. İbrahimin yox, əlindəkinin adı patlamadır. Gülxanımı tanıyan var. Gülxanımı tanımayan var. Sualı oradan. Xahişim, Marat bəy, Gülxanımı tanıyırsınız. Nüzün tanımsan mı? Nənələr, Gülxanımı tanıyırsınız. Gülxanım artıq evimizdədir. Tanımaq istəmir. Burada bir mahnı var. Uş sənin dilinə qurban olum. Onu ay, nə gözəl dedi. Üçün deyim mən. De. Xalqdır da. Xalqın nümayəndədir. Deyir, tanıyıram, tanımaq istəmirəm, deyir. Tanıdığım günə deyir. Zirvələrdə uçan qartala keçir. Zirvələrdə ait deyil, qartala aiddir. Zirvələrdə uçan qartala. Bugün bax, istəyirəm deyişim olsun, nə deyirik, hə? Ay, gözəl olar. Gözəl bir deyişmə, gözəl. Marat bəyi çox istəyirəm mən. Səsi çox gözəldir. Hər dəfə də bizim evimizdə olanda, inanın mənə ki, atam mənə zəng gəlir ki, sağ ola qızım. Sağ ola qızım. Biz bir dəfə toyda olmuşuq. Bəli, məncə. Hə, hə, düzdür. Zirvələrdə uçan qartal. Hamı burada zirvələrdə uçur. Nə deyirsən, doktor? Uçuruq. Təşəkkür edirəm. Can sağlığı verir. İnanın, bugün məndə ayrı bir enerji var. Çünki bugün evimizdə böyüklər var. Ay Allah, atam anamı necə gözlədim burada. Elə bilirəm ki, anam oturub burada. Allah bütün böyüklərimizi qorusun. Amma bir dənə bir şey deyim. Ay, heç vaxt efirdə söyləməmişəm bu mövzuda. Amma zaman vaxt gəlir, Allah böyüklərimizə can sağlığı versin. Amin, amin. 85-ci ildən bu yana neçə il keçir? 85, 40, yox, 39 il. 39 il bundan qabaq, fevral ayının 19-u. Qarlı, çovğunlu, bax, belə bir havaydı, daha çovğunlu. Mənim 14 yaşım var cəmsi, anam itirəndə. İnanın mənə. Allah rəhmət eləsin. İndi çox normal baxıram, amma qabaqlar kimsə ana deyib eyvandan səsləyəndə, nəsə deyəndə elə paxıllıq eləyirdim ki. 14 yaşında yəni. Hə, 14 yaşında. Ən şey bir yaşda sən yetkin bir, yetkinliyə belə yeni yetməliyin tam ortasında hələ bitməyən bir dönəmdə ana etkisi. Ona görə sevirəm ki, Sərxan, sən özün
mücadilə edib sərxan olmuşsan. Bugün kimdən təsirin yoxdur? Mənim həyatda heç kimə, bəbəli. Yox, dosta ehtiyac var. Yox, yox, heç kəsin o, heç kəsin yoxdur. Sənin çörəyini heç kəs, mən inanmıram ki, kimsə kiməsə çörək gətirib verə. Yox, yəni vermir, ona görə Allah elə ruzini həmişə töksün başından. Amin inşallah. Allah böyüklərimizə can sağlığı versin. Amin, amin. Və heç bir nə yemək bişirsinlər, nə paltar geyinsinlər. Otursunlar elə belə. Nə yalnız onlara qulluq etmək lazımdır. Nə olar? Bişik başdır da. Başdır da var. Oy, ver, dərd açıldı. Ver bura. Dərd açıldı. Mikrofonum, mikrofonum. Elə insanlar tanıyıram ki, qiymətlərini bilirəm. Ana, neçə yaşın var, nənəcan? Neçə yaşın var? 86. Neçə yaşdı ki? Ay, maşallah. Allah'a and olsun. Allah sizlərə. Mən indi desəm ki, kimin 86 yaşı var? Mən deyəcəm ki, kimin 86 yaşı var? Sən özünə yaxşı baxmayıbsan. Anamın 90 yaşı var. Bak, zəngin uşaqlara. O bu qaçan, qaçanlar var, baxsın bu analara. Bunlar zəhmətlə övladlar böyüdübdülər. Uşaqı atırlar, gedirlər. Biz 15 yaşdan, məsələn, işləmişik, çürək bişirmişik, evdə, sahada, çay sahada. Gülxanımı gətirin, eşitsin bu. Allah haqqı, Gülxanımın ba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 b
qrupun rəhbəri indi siz rəhbərlik edirsiniz. Qabaq başqa rəhbərlik var idi. Mikrofonu götürün. Mikrofon var mı orada? Siz rəhbərlik edirsiniz. Gülxanım. Yox, qrupun dayımdır. Fərhad Məmmədov. Buradan ona salamlar. Bəli. Biz ikimizik. Yəni əslində mənəm Fərhadla bir yerdə. İndi mən sizə bir şey deyim. Bu xanımların qiymətini bilin. Yəni evdə o qulluq göstərməsə bunlar boş bir şeylərdir. Bugünkü gün Azərbaycan mədəniyyəti tarixində nənələr olaraq bu qrup bir folklor qrup olaraq birincidir. Birincidir və uzun illər bundan sonra zaten bunları təkrar kimsə edə bilməyəcək. Ona görə bu xanımların dəyərini bilmək lazımdır. Bu xanımların əl qabiliyyətləri, ritimləri vurmaqları, səslərinin kanalisi çox müxtəlifdir. Yəni yoxdur, heç kimdə yoxdur. Ona görə qiymətini bilin, lütfən. Bilirik, elə biz ona görə onları qoruyub saxlayırıq, əllərimizin içində saxlayırıq. Bugünə gəlib çıxartmışıq, inşallah bundan sonra da Allah özü kömək olasın. Bəyəqlər, Xoşqadam xanım dedi, toyda oxumaq üçün böyük sənət lazım deyil, ifa etmək. Məsəl üçün, mən ifasıyam, mən özümə müğənni demirəm. Məsələn, bugünkü gün o mahnı niyə tutdu, mən sizə bir dənə bir şey deyim. Aha. Musiqi də gözəldir də, məsəl üçün, indi akademik musiqi deyil, mən yalan danışa bilmərəm. Səsdə bir xırıltı var. Səsdə insanın ruhuna yaxın olan, hə, o səsin özü, tembrin özü sadəliyi verir. O səsin özü insanların kənddə, qəsəbədə, rayonda, qurbətdə yaşayan insanların içində olan səsin tembrində oxumusuz. Yəni ona görə o mahnı daha çox cəlb olundu. Yəni deyim xəbəriniz olsun. Burada tək sözün müəllifi və musiqidən getmir söhbət. Burada ifadan çox qeydi asılıdır. Əlbəttə, bəli. Düyüdən getmir ki söhbət. Düyünü dünən Gülxanım da dəmləmişdi, Xoşqadam xanım da dəmləyir. Düyüdən getmir söhbət. Burada əsas onu bişirəndən gedir söhbət. Səhv deyirəmsə də ana, denən səhv deyirsə. Yox. Buyur bax, hey, buyur bax, bacın görürəm. Dünənki düyüdəndir, bu da amin düyüdür. Dünənki yağdır, biz eynidir. Burada fərq nədədir ki, heç nədə. Fərq odur ki, fərq onu əldədir, insandadır, ruhdadır, onu kim dəmləyir? Qadınlar, yəni yemək pişirmək utan gətirəcək bir şey deyil, ailəyə xidmət eləmək, bəzən nəyəsə göz yummaq, bəzən nəyəsə güzəşdə getmək, bu, belə deyək, utanç verici bir şey deyil. Yəni, istəyir alim ol, istəyir sıradan bir insan ol, fərq etməz. Bir qadının, mənə görə qadınlığı, analığı onun evinə, ailəsinə, uşağına olan sevgisi, bax, ona baxması. Bax, indi sarı kökü belə vururlar plova. Ay, hani Gülxanımı gətir, hani Gülxanım? Ha, o Gül Çatay. Deyək, gəldi. Gəl, vurma. Gəl, tez gəl. Mənim Gül Çatay qızım, gəl bura. Gəl, bax. Ad qoymayayım sənə. Güldü də adın da. Gəl, görək. Gəl, hələ sarı kökə bax, gör nədir. Gəl, gör. Belə vururlar sarı kökü. Mənim mikrofonuma danış. Sən nətər görürsən? Mən elə görmüşəm, mən elə deyim kimi. İçi suyun içinə töküblər, mən elə. Gül Çatay. Gül Məxmər. Bax. Qalma,
Mən səni məhkəməyə verəcəm, hələ xəbərin yoxdur. Ha, bu o... Nə, niyə? Ha, amma demirəm. Demirəm. Niyə? Niyə? Niyə məhkəməyə verəcəm? Abdülən ölmüş kimi, öldüm, ölümdən qayıtdım. Xəbərin yox deyil sən. Nə danışırsan? Şey, nəyə ibdi ki? Ha? Nəyə ibdi ki? Nəyə ibdi nədir, sərsən? Mənim kimi mənim. Aşağı görə. Yox, kimsə nəsə demədi, yenə hər şey mənim başımda çatdı. Kim elədi qərib? İnsana görə vaxtı olsun da. Ruhiyyə yoxdur, Ruhiyyə gedib uşaqlarını görməyə. Dedim, mən heç bir şey istəmirəm, bir dənə mənim uşaqlarım yanımda olsun, yetərdir. Bəs salam, demək ki, qoysun. Mən sənə gəl, bir şey deyim, qızım. Xoş gələk. Canlı ifa istəyirəm. We'll be right back.
teşekkür ederim. Bəh, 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 nə gözəl. Anagram idi. Valla, valla, əla. Mənim özüm də inşallah xəstələnmərəm də, mən belə başa düşdüm ki. Hə, olma deyirdim, ay, bacara, gecəsə yoxdur, qarqıdır. İnşallah xəstələnmərəm. Amma yox, yaxşı musiqilər, yaxşı səs. Musiqilərimiz də var elə. Əlbəttə. Amin. Çox gözəl musiqilərimiz var. Bəyəndin. Hə, bəyəndin, əladır da. Mikrofonu götür. Dünənləri qardaşımla Gəncədə toydaydı, deyirdə. Hu, yazıq Gəncədən də. Hə, Gəncədə toydaydı, deyirdə. Çox gözəl musiqisi deyil, mən inanınız ki, orada müşahidə elədi. Çox gözəl, yəni çox... Əla, möhtəşəm də. Yəni, bu, Ayaz, sən hardan idin? Biz Kəlbəcər. Bu iki gündür bu Kəlbəcər. Anamın yerisidir. Əm oğlu, əm qızıdır. Hə, hansı tərəfindən sən? Biz Keçtək kəndindən. Hə, Keçtəkdən. O, yazır da, Kəlbəcərdə insanlar gözəl şeylər yazır, istedat var, həqiqətən də, yəni. Bravo, bravo, bravo. Ayaz, mən də indi bildim. Demə mənim bu yerimin, anamın yerisinin haqqını tapdalamışmışlar. Hə, bəli, düzdür. Xoş gələm, hanım. Sən ananın yerisi kimi haqqını tapdalanmasın, o gün tapdalanmasın. Hələ, dağlar oğlu olduğu üçün burada. Dağlar, zirvələrdə gəzən qartal, dağlar oğlu. Belə olmalı. Musiqi var. Musiqi var. Musiqi var. Əgər bir insanın haqqı tapdalanırsa, məsələn, kimsə tapdalayır da deyək ki, demək ki, ona insanın özü bir əzə şərait yaradır. Gərək şərait yaratmırsan ki, kimsə sən haqqı... Üzü yumuşaqlığından. Üzü yumuşaqlığından. Mən həmişə deyirəm. Çox dərinə getmə, çox ürəyinə salmaq. Çox fikir var. Axırlı yaxşıya yox. Yemək yanar. Yanmaz ki ya. Aytəkin Qəmbər qızı yaz bax, deyir onun musiqisi. Düzdür. Aytəkin kimdir? O haradan çıxdı? Təzə çıxdı? Mikrofonu götür. Nə oldu səsin batdı? Ay dağlar oldu. Niyə belə oldun? Demək, xoş gələm xanım. Bu mahnıların çoxsu bir-birinə oxşuyur. Oxşuyur. Mahnının da adı Ceyranım deyil. Oxşarlıq var. Oxşarlıq var. Bəyim, bəyim, baxın da, burada hansı buğam üstündədir? Seyqah. Seyqahın üstündədir. Seyqahın üstündə olan mahnıları gəlin, nəzər salsa, hamısı bir-birini oxuyur. Hə, hamısı da olan mahnıları, hamısı miqam üzərində. Yəni, o mahnıdır, yox, seyqahdır, mahurdur, bir də şurdur. Bu mahnıların hamısının ladları elə uyğun gəlir ki, hamısı bir-birinə oxuyur. Yəni, ona görə də çox ürəyinə salmasın həmin adam, daha fikir eləməsin, qəm yeməsin daha. Bunu Zeynəb Xanlarova da oxuyub, onun musiqisinə də bənzəyir. Hicran düşdü aramıza. Nədən oldu? Görüşmədik, nədən oldu? Zirvələrdə duran qartal. Ya Ceyrandan çox onu bənzəyir. Ailəşdən, musiqilər birbirinə bənzəyir. Mən onu belə yazmışdım. Atalardan doğru məsəldi, var da pul da gəldi gedərdi. Adama qalan yaxşı əməldir, dünya var, dünyada qalır. Bu, Millətvə xanım o stildə oxuyub deyə oxşada bilər, amma bunun musiqisi yəni belədir də. Bunu canlı oxuşalar, zirvələrdə duran qartaq. Bunun sözləri Azim Saididir, mənim dostumla, qardaşımla salamlayırım belə. Salamlayıq. Bura bax, hansı zirvədə görür qoy görə Millətvə xanım? Gözümü mü? Xalqımız hansı zirvədə görür, mən də orada. Yaxşı sözdür. Yaxşı sözü, çox gözəl sözü, diplomatik sözlər danışır, gör, ben yaşam. Suala, suala. Zülfiyə, Samirə, yoxsa kimlə duelə çıxardınız? Duelə. Hə, bənə duelə bə çıxmalısın. Biz elə o vaxtdan elə hamımız bir yerdə, yaşı pərdə də, aşıqlar birliyində də, Zülfiyə xanımla da, Samirə xanımla da. Ola bilər, onlar sazı məndən gücdif elə eləyirlər yalnız sazı. Oxumaqda ancaq çıxa bilərəm deyilə, səsdə oxumaqda. Özünüzə rəqib sayırsınız? Rəqib? Yox, heç. Lətfə çişməli bir dənədir. Vallahi kimdən soruşsam deyəcəklər. Ayda, sən mənim qonağım olubsan axı. Deyirəm, da sizin qonağınızı, ay siz. Ha, indi o... Bu da, bu! Mən yardıma saldırınca ürəyim partlayar da. Allah qara qutu deyil. Xoş gələk. Yarına, mənə əldirəm. Elşad Qarayev, qara qutunu götür at. Allah, bir dənə söz deyim, Allah hərə bir cür istedad verib. Birinə səsi biraz az verib, birinə səsi biraz çox verib.
Onu düz istifadə eləmək. Üzüyünüz çox gözəldir xanım. Öpürüm. Gözəl gününüz olsun. Gözəl gözləriniz var olsun. Bu jiteriyat vallahi. Çox gözəldir. O sizin əlinizdə o qədər qiymətli görsənir. Mənim ən sevdiyim rəngdir. Birdən bir başa gözümə girir oradan. Bunu sizə bunu sizə verə bilərəm. Sizə qurbandır. Yo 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 yo. Göz nə dedi? Dedi bilirsiniz diplomat başqa bir şeydir. O onun öndə dedi ki əlinizə daha gözəl yaraşır. O deməkdir ki, yəni burdan deyərsən ki, qurbandır sənə, onu demə. Yəni demə. Qabağını kəsdirə bilmir. Hər adam onu deyə bilmir. Deyir, ay nə qəşəngdir. O da deyir ki, qurbandır verim, götürür, alır. Ay nə bilim vallahi. Yəni keçsin. O dağlar oğlu mahnısı üstündə yaman dava qırğın düşübdü. Hansından pul almışdınız o dava edənlərdən? Sən Allah. Vəfa xanım yoxsa Afət xanım? Demək Xoşqədəm xanım. Onu Vəfa xanım birinci oxumuşdu. Pulunu almışdın da düzün deyə. Yox, vallahi yəni belə deyək, xəbərsiz oxumuşdu. Ay qardaş, deyir 2000 pul verib. Bəs də mənim yerim sən indi burada. Hə, hə. Sonra onu Afət xanım dedi ki, duet oxuyaq. Oxuduq. Sonra bu Vəfa xanım onu başqa bir kanalda oxumuşdu verilişdə. Bu Afət xanımdan bunlar qalmaqal oldu da. Yəni ki, sən yoxdun belə elə, biz bunu oxumuşuq, belə eləmişik. Nəsə belə deyək də, Vəfa xanım da yəni bu spordan sonra, bu qalmaqaldan sonra mənə dedi ki, yəni icazə ver, oxuyum. Yəni mən ona söz vermişdim ki, verəcəm, oxu. Dedim, bir müddət geçsin, verəcəm, oxu da, yəni Sərxan bəy. Sonra bu efirdə oxuyandan sonra Afət xanımdan qalmaqal oldu, böyük bir qalmaqal oldu. Sənlə? Yox, Afət xanımdan. Vəfa xanım. Amma ona rəvazı sən verdin də. Bəli. O qırılcımı sən attın ki, alovlansın. Yox, mən atmadım. Afət xanımdan siz duet vurguladınız ki, oxuduq. Oxumuşduq, bəli. Özürlər oxudular. Sonradan niyə demədiniz? Sakit dur, qoy danışsın. Mən o söhbətin içindeydim, ha. Sonradan siz dediniz ki, mən Afət xanıma icazə vermirəm oxumağa. Niyə? Niyə? Deyim də sizə niyə. Mənə başladı, yəni belə deyək də, nefis söhbəti, başqa bir söhbətlər oldu, tam başqa bir söhbət. Mənə dedi ki, verə bilməzsən, verməyəsən, belə elə. Mənə dedim ki, yəni bu mahnı mənim qızığa qoyub da səni. Yəni mən belə acığa saldım, mənə verdim. Dedim ki, oxusun, yəni belə. Yaxşı, bu mahnı ən çox kimə yarar? Vəfaya yoxsa Afətə? Bu mahnı düzün desək, düzün desək, yəni musiqiçi kimi, musiqiçi gözü ilə baxsaq, yəni belə. Heç bilmir. Belə deyək də, yəni elə özünə yaraşır. Elə mənə yaraşır. Vallahi elədir. İndi Afətlə Vəfaya burdan üzümü tutub səslənirəm. Bax, lazım idi sizə ayaz mahnısı. Yazıq yetim bir dənə mahnı götürüb ortaya. Vəfanın da yüzlərlə mahnısı var Afətində. Siz özünüz ona buna mahnı verirsiniz. Aranjmanla bərabər hədiyyə edirsiniz. Yazıq çıxıb qoy öz oxusun da. Nə həşirdir. Bax, bir dənə bir mahnını bir adam çıxardır. Üstündən 3 gün keçmir, zəng edir. Oxuyun bu mahnını. Bu günə qədər cəmaat canını qoyur. Bir aləm, bir ətək onun aranjmanına pul qoyur, tutuzdurur. Da ev də almışsınız, maşın da almışsınız, nə bilim, bağ da almışsınız. Özünüzə qismət qoyun, bir təzə oxuyan, tutuzduran da qoyun, onun özü oxusun da. Mən kim elədilər? Bu qızın mahnısı mənim dostum. Məsələn, bundan gedir ki, bu da mənim dostumdur. Afət də dostumdur. Bax, Zemfira oxuyub o mahnını. Zemfira da dostumdur. Mənim bilsiz nə təhərdir, ürəyimin içidir. Amma mən baxdım, gördüm ki, yox. Yaraşdırmadım Zemfiriyə o mahnını oxumağa. O səsdir. Ha, oxuyub da, qoy yetim pul qazansın da. 100 dənə mahnınız var da, qoyun oxusunlar da. Bu nə oğurluqdur, bu nə üzə salmaqdır, bu nədir axı? Ondan da əlavə bir imkan versinlər, yenə də deyirəm. Bir heç olmasa bir neçə aylarla, hə? Ay ölənlərimiz hərəndə. Mən elə dedim Allah haqqı, dedim heç olmasa icazə verin, bunu çıxsın sonra oxuyun. Qırqı çıxın, Allah! Burada yenə deyirəm, heç kim incimətsin mənlə. Zemfira mənim bilirsiniz nətərdir. O qədər mən, Zemfira da mənim elə bir ailə üzvümdür. Amma eləməyin, oxumayın. Çünki Zemfiranın o qədər böyük savadlı mahnıları var ki. Nə olacaq ki, zirvələrdə duran qartalı oxuyanda 100 dənə qoy gələcək. Yox, mənim üçün maraqlıdır, sənə qurban olun. Bax, bundan maşını aldılar, oxudular. Bayaq biraz edir, heç 40-ı çıxmamış oxudular. Yazıqlar pul da qazanmadı. Nə yaxşı onlardan biri demədi ki, ay, Ayaz, gəl bir duet oxuyaq bərabər. Afət deyib, bax, yazıq. Deyib, oxuyub da. Birinci demişdi, açıq demişdi, oxumuşduq. Axırıncı qalın da o bizim Şəbnəmlə mi olubdu? Şəbnəm xanım xəbərsiz oxumuşdu. O nə, o belə halallıqdan danışır. Mən inanmıram, o halallıqdan danışan qadın
səndən halallığı almadan yani, onu mən ona inanmadım. Oxumuşdu. Heç sənə zəng zad eləmədi. Yox, vallahi heç bir zəng eləməmişdi. Oy, axı halallıqdan da özüm axtardım ki, yəni bunu icazə almayıbsınız, mənim xətrimə dəydi, yəni belə hörmətsizlik. Mənə qayıtdı ki, qayıtdı ki, mən oxumuşam, oxuyaram belə elə. Mənə dedim ki, mahnı. Bunu Şəbinəm dedi. Bəli. Allah Allah. Bu halallıqdan da. Ata sənə pul verdimi? Mahniyə görə. Afət yox. Mən deyirəm də, afət göz denə, gözünü çıxartsın ortaya, qoysun ama bu verməsin. Bəs afətlə işin olmasın. Yəni, yo, özü deyir. A, deyir, bu ürək döyəyə deyir, əlimlə belə cırıqlayım, çıxardım, qoyun stol üstünə. Ama Vəfa Şərifovə, yəni belə deyək də, şirinlik verdi. Sağ olsun, buradan da salamlayıram. Vəfa biraz mən, həqiqətən, vəfada mən həmişə görmüşəm. Düzdür, mənim indi Afət xanım üçün də heç nə deyə bilmərəm. Çünki tanımıram şəxsən, amma bilirəm ki, o da mərd qadındır. Evet. Ancaq vəfanı bilirəm ki, eşitmişəm ki, hamıdan halallıq alır, hamıdan halallıq alır, o qız hamıdan halallıq alır. Yəni, mən eşitməmişəm. Yox, mən eşitmişəm də, qulağımla eşitmişəm onu, zəng eləyibdilər, yanımda olub bu şeylər. Mən eşitmədiyim, ümumiyyətlə, mən jurnalistəm. Mən faktım olmadan danışmıram Sona xanım. Çox istəyirəm, amma bir-iki nəfər gileylənir. Şəbinəm halallıq danışır, Şəbinəm həmişə halallıqdan danışır. Şəbinəm nə tər yəni bu yazıq oğlandan halallıq almadan bir... Ona buna deyir, pul verir, yəni bir 2000 qoyub göndərmədən. Heç inanmıram. O mahnını aranjman eləyib, eləcə toy üçün də oxuymuşdu Şəbnəm. Toyda oxuyur. Olsun da, toyda da oxuyur. Əgər etkildə oxuyursa, o icazə almalıdır. Əgər toylarda oxuyursa da, qoy oxusun. Bilirsən necədir, oxuyanda da halallıq almalıdır. Yəni Allaha şükür Şəbnəmin milyonları var canına. Sağlıqla qismət olsun. 500 manat konvertin içinə, bir paketin içinə qoyub göndərmək və elə bir dənə parfüm alıb göndərmək. Bu Şəbnəmdə o jestlər var. Hə də elə məhəbbətəl qalmışam da Şəbnəmdə bu jestlər var. Olsa, yeni aranjman eləsə yeri vardı, toyda oxuyub. Yox, ay toyda da olsa Şəbnəm belə jestlər eləyən qızdır. Bu nə tər bunu eləməyib. Bəlkə Aynurəyə nə var bu dəqiqə tapılsın. Aynurə hə. Qara qutunun böyük variantı. Böyük variantıdır. Baxın, baxın. Qız qardaş, mən elə bil ki, bir 5-6 gün bundan qabaq telefonla prodüserimiz Şahanə xanıma zəng elədin. Şəbnəm xanımı məhkəməyə verəcəm. O mahnını silsin papurisindən, oxumasın. Belə sözlər demişdim. Mən sənə orada telefonu aldım. Nə dedim? Dedim, Mayaz, bu mahnını mən toy üçün oxumuşam. Mahnını oxumayan qalmayıb. Mahnını hamı çürüdüb. İnsanlar toyda istəyirlər, mən də oxumuşam, əcəb eləmişəm, yaxşı eləmişəm. Sözüm var, heç kim heç nə deyə bilməz. Efirə oxumamışam ki, YouTube-a yerləşdirməmişəm ki. İnsanlar üçün oxumuşam, mənim də mahnımı kimlər, o qədər hamı oxuyur ki. Çox şeydən xəbərin yoxdur, lazım deyil belə şey. Bəlkə reklam üçün düşünürsən, amma mən sənə reklam vermərəm. Vermərəm, bilirsən niyə, vaxtında o qədər səhvlər eləmişəm ki. Hər mənə söz atana cavab vermişəm. Hə, Dağlar oğlu Ayaz. Buradan sözümü sənə çatdırmaq istəyirəm ki, Dağlar oğlu mahnısını toy üçündür, istəyirlər. Mənim də çox mahnılarımı sənət dostlarımdan istəyirlər. İllərdir Bəxt Üzüyü, Vəfalım, Qada Sınalaram. Çox ifaçılarımız oxuyublar hər birini. İndi sənə bir sözüm var. Sən mahnında oxumayan qalmadı, hər kəs oxudu. Yəni, Allah üzvə baxıb bir mahnı da tutdu, oxumusan, yəni 5-6 aylıq bir mahnıdır, bir sezonluq. Yəni, bunu bütün müğənnilər toyda oxuyurlar. Çünki insanların sümüyünə yatır, oynayırlar, istəyirlər, məndən də istəyirlər. Şəxsən mən də əzbər bilmədiyim üçün bunu papurimə yerləşdirdim, bir kuplet. Oxumuşam, sənə də telefonda 5 gün qabaq dedim, oxumuşam, oxuyacam da. Yəni, mən onu nə efir üçün, nə YouTube üçün mənə gərəkli deyil. Mənim 150-yə yaxın mahnım var. Və mənim mahnılarımı bir çox sənətçilər də oxuyurlar. Yəni, burada sənin mənə sözün ola bilməz ki, oxuma. Sənə dedim axı telefonda, oxumuşam, oxuyacam. Sözün ola bilməz mənə. Sənin minnətin olsun ki, sən sevin ki, sənin mahnını mən oxuyuram. Və öz 3.100.000... Yəni, bu, mən... Axırı qəşəkdir. Axırı qəşəkdir. 3.100.000 qazanmaq. Yəni, bilirsən, böyük Allahdır. Mən ümumiyyətlə böyüklənən insanları sevmirəm. Böyük Allahdır.
ummadığın daş baş yarır. Bu türklərin gözəl bir sözü var, deyir, ummadığın daş baş yarır. Sənə xırda görünən daş sabah böyük bir daş olub başına düşə bilər. Ona görə heç vaxt böyüklənmək lazımdır. Heç mən bu danışığı Şəbnəmə yaraşdırmadım da. Bəlkə bu Şəbnəm xanımın bu danışığının öncə hansısa bir danışıq olub ki, bu agresiv şəbnəmi tanıdığım danışıq. Tanıdığım üçün bilirəm ki, Şəbnəm belə yerini, yurdunu biləndir. Ondan sonra halallığını alandı, bunu tanıyır. Görsünüz, vəfa üçün mən heç vəfa ilə şəxsi münasibətim yoxdur. Qulaq şahid olmuşam, ona görə deyirəm. Şəbnəmi isə tanıyıram. Şəbnəm niyə belə eləyib bilmirəm. Nəysə, dur oxu dağlar oğlunu. Toyda olar. Mən sizə bir şey deyim, bu toyda o qədər biz... Mən bir şey deyim, Sona xanım, bir dəqiqə. Bu video uşaqlar, sosial şəbəkələr... Üzr istəyirəm. Gedib. Üzr sakitliyi yarada. Bu video sosial şəbəkələrdə yayılıb, hə? Sosial şəbəkələrdə yayılıb. Bilmirəm, yəqin əsəbləşdirib qızı. Buyur. Allah sizə can sağlığı versin. Allah Taala sizi hər zaman uca eləsin. Amin. Və məclislərimizdə, gözəl günlərimizdə hər zaman başda olasınız inşallah. Amin. Amin. Buyurun əyləşin. Deyirəm nənələri Moskvaya da apar da. Allaha and olsun, nə tər apararam. Nə tər apararam. Özdə necə qulluqlarında dayanaram. Gəlin əyləşin. Necə qulluqlarında dayanaram onu bir Allah bilir. Zülfiyə xanım da oxuyur, necə? Səni sevdiyim qədər, səni sevdiyim qədər. Ay, sən onu bilmirəm, ancaq sözlər bilmirəm. Yoxsa hazırçıyım. Yaxşı. Hə, sözü bilmək lazımdır. Olsun, eybi yoxdur. Şəhərdən xanım, mən bilmək istəyirəm, bu iyi hansı yeməyini yedir? Şəhərdən tuta bilmirəm. Plovun. Xeyr, plovunu yedir xanım. Əllərimlə plov bişirmişəm. Baba, mən deyirəm ki, nəsə bu şirin biri gəlir. Bəli, qazmaq qoymuşam onun altına ki, indi birazdan nənələr görəcəkdir. Dünəndən yeyib plovu yıxılıb bura. Dərman, həkim ondan sonra. Valla da. Sən Xoşqədəm xanım, gördünüz onu. Bura gəl. Gördünüz onun mənə dediklərini. Eşitdik. Bilirsiniz, yəni ki, hər bir insanda... Məncə onu... İstər şov biznesdə olsun, istər yəni adi həyatda olsun. O qız Gülxanım adi həyatdandır da. Yəni, adi, sıradan bir qızlardan biridir, gəlinlərdən biridir. Və onun, bilirsiniz, yəni insan gərək özünə bir hesabat versin. Yəni, hansı addım atıram və hansı sözü deyirəm. Və kimin yanında necə danışıram? Həkimin yanında hansı sözü deyib və hansı sözü deyib. Bilirsiniz, məsəl üçün, deyək ki, mən filmdən ad deyirəm. Nəsə, ondan danışmaq, tamaşaçılarım istəmir, deyirlər ki, biz görmək istəmirik. Nənəm də, bu nənənin sözü ilə nənə dedi ki, mən Gülxanımı burada görmək istəmirəm. Uşaqlara görə. Uşaqlara görə. Mən də bu nənənin, mən böyüklərin sözünü eşidirəm. Mənim gözəl nənəm. Əziyyət çəkib bu qarlı, qışlı havada Ay Sərxan gəlib bura. O yarışmanın da nəticəsini sənlə sonra xanım elan edərsiniz. Amma məncə ki, onun ikisi də yaxşı döyürdü. Adam var, uşağın bir dırnağı üçün gəzir. Bax, görürsünüz. Topa bilmir. Topa bilmir. Sənə nə olur? Usanın arın. Adam buna baxanda adamın şəkli yolundan görünür. Nə olur sənə? Bizi döyməyiblər, söyməyiblər. Yox, döymək, söymək olmasın, sevgi olsun, amma bir... Zamanında yəni, o məzazi mənada deyil. Doğuş bəy burada yoxdur, bir salamlıyaq onu. Çox darıxmışıq, hə. Amma mən bir şeydim, bax, o günləri biz verilişdən çıxanda, deyirsiniz belə Xoşqədəm xan, mən onu sizə yadınıza gəlir, vurğuladım, amma mən istəyirəm, bax, burada deyim ki, mən Xoşqədəm xanımda bir ana qayğısı gördüm də Doğuş bəyə qarşı. Yəni, nəinki bir həyat yoldaşı kimi. Bir ana qayğısı da görmalıdır da. Bəli. Evin xanımı, evin kişisinə, yəni bir həm xanım kimi, həm ana kimi. Nənəmə söz vermişəm ki, nənə, daha sən görməyəcəksən onu. Nənəyə söz verdim. Çünki mənə qulağıma iki verirsiniz. Deyərsən eləməzsən qabirdən. Eriyəcəm. Mən bu partlamadan yiyin, partlayın da. Siz deməyə çox sevim var, mənim.
Əsəbdən... Əsəbləşmə, qadın alım qurban onu əsəbləşmə. Bax, görsən Gül xanım mən qoymaq. Nədir onu əsəbləşəsən? Mən əsəbləşdim, neyin ədim? Narahat olma, əsəbləşmə, çayını iç, qızın sana gözəl plov dəmliyibdir. Görün, bəyənəcəksən mi? Görün, bəyənəcəksən mi? Özüm dəmləmişəm. Biz bu qədər yaş eləmişik. Məsələn, bizi döyməyiblər, məni döyməyiblər. Mən görməmişəm, yoldaşı məni döysün. Əzizim. Evdə söz-söhbət olar. Bəli. Yaxşı qadınsan, yaxşı xanımsan. Yoldaşın nə deyir, onu yerinə yetir. Sənə deyir, öl, öl, qal, qal. Ya da elə ki, o belə qamçını götürüb əlində belə dayanan kişini ram elə. Elə ki, o qamçını yerə salsın, desin ki, bağışla məni. Əziz nənə, bu azad qadın olmaq istəyir. Hoha var, dağa qaldırır, anacan. Nənəm demiş, hoha var, dağdan indirir. Siz o hohanı eləyin ki, dağdan indirsin. Necə dedim? Bacı, hoha yox. En gəlsin. Abacı, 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 hoha yox. Oha. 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 Allah bütün ailələri xoşbəxt edəsin. Hamının dərdi, problemləri var. Hamının evində söz söhbət var. Hər söz söhbət evə iki dənə paltarı əlinə alıb qaçmaq deyil. Uşaqlarınızı düşünün, körpələrinizi. Buyurun, gözəl bir günaydın Azərbaycan izləyirsiniz. Qəmərim, can qəmərim, mənim gözəl qəmərim. Qəmərim, can qəmərim, ay sənə qurban
Arazistan, bu kız da sello. Arazistan, bu kız da sello.
möhtəşəmsiniz, möhtəşəm. Bu qarlı havada quşbaşı qar yağır. Bu gözəl mahnıları dinləyirlər, çay içirlər. Yemək pişirilib, indi hamı oturub bizə baxır. Hamıya bizə baxanlara deyirəm ki, sizi çox sevirik. Yollar açıq olsun, izlər açıq olsun. Qulaqcığım çıxmışdı, görək nələr olub. Buyurun, buyurun. Vaxtdan mı keçir, o qədər oynadıq. Hə. Nənəcan, mənə nə məsləhətlərim varsa de gəlsin. Nə? Nə deyirsən, mənə nə eləyim? Bax, sən axtarıram da nə eləyim, gün aydında nə eləyim? Ürəkləndi. Qurban olar. Sizin kimi böyüklər. Ana, başına dönərim. Sənə can sağlıyor, deyirəm. Nə qədər ömür eləsən, balalarım da, yoldaşım da, nə qədər ömür eləsən, can sağlığını ömür elə. Amin. Can isən, can isənin balalarım, can isənin yoldaşım. Can mənim, Nurlu anam. Əsas budur. Amin Allah. Balanı gələn gedən. Verilişlə bağlı şikayətlərini denən. Sən axtarıram da nə olsun, nə olmasın. O qədər dünyanı gəzmiş, sənə kim deyər ki, o pislik veriliş aparır, belə elə, deyən olar, olmaz. Gözün nə deyir? Dünyanı gəzirsən, gecə ilə, gündüz ilə, gecəni gecə bilmirsən, gündüz bilmirsən, gəzirsən. Heç nə rahat olma, hamı səndən razıdır. Can, hamı sağ ol. Can, hamı razıdır. Sən gecə ilə o qədər dünyanı gəzirsən, rəsmi tapdın. İnşallah bizim de ürəyimiz ağrıyır. Rəsim eləmə. Vallahi yatmıram gecə gündüz. Özümü de deyirəm ki, mən niyə bu işi belə gec bacarıram deyə özümü de qınayıram ha, nənəcan. Sənin əlində deyil ki, sənin əlində olursa taparsın. Hə. İnşallah. Deyirəm ki, Rasim tapılsın. Ay Allah. Mən könül nə istər? Rasim sağlam, sağ-sağlam tapılsın. Onu mən bu evə dəvət edeyim. Ailəsi ilə. Allahım, bundan böyük arzu varmı? Möcüzəni göstər. Mənə bu şansı ver və bu gözəlliyi yaşat mənə. Ay nənələr, gəlin, bugün kədərli nəsə danışmayaq da, çox kədərli danışmayaq. Bu nəsə bir şey demək istəyir, qoyun desin. Deyir qulağına deyərəm, deyir, burada deyir demeyim. Deyirəm ki, de, Xoşqədəm xanım həmişə xalqın sözü ilə. Bəli. Vallah de, ürəkdən de. Mən deməm Şama nəyəsədir. Qorxuram. Da elə mənim qorxusan. Oy. Nənə, ay mənim gözəl anam, səni məhkəməyə verən məni qabağında görsün. Hüquqlarını özüm müdafiə edirəm. Qoy açıq deyim də. Nənə deyir ki, qoy deyim, onsa məhkəməyə versə məni verəcəkdir. Hə, deyir ki, sən Allah o Gülxanımı o verilişə qoyma. Qorxuram da deyir bunu tamaşa çeşitsin, birdən gedər məni məhkəməyə verər. Narahat ol. Onda ki, o üz var, verər. Düz deyir. Onu düz deyir. Onu da düz deyir. Sən mənə deyir, çox! Sən Fərhanı altdan əli ilə bırak. Can. Abunlu nənələrə, sözünü, yerini bilən nənələrə canım qurban olsun. Ay mənim gözəlsin. Bilirsiniz, qız... Qız xanım kimi, qız xanım kimi bizim... Qız xanım kimdir? Elə bizim qızbəs. Qızbəslə qız xanım elə eynidir. Qız başında varsa da qutadı getdi. Bu qız deyir ki... Yəni, bu qız kimi bizim abırlı, burada əyləşən bizim böyüklərimiz var. Onlar belə görməyiblər. Onlar Gülxanım kimi qadınları görməyiblər. Sovetin dövründə də bəlkə ola bilsin olub, amma o ayıbı o evin içində örtbastır ediblər. Mən bir dənə bir şey deyəcəm, Xoşqədəm xanım. Buradakı bu xanımlar da hamı təsdiqləyəcək. O vaxtı bir nəsildə boşanan var idisa, İllərlə o qapıya elçi getmirdi. Bəli. Yəni, ailəsində yox, ha. Nəslinə elçi getmirdi ki, bunun nəslində boşanan var. İndi boşananlar elə bir ki, çaşqa dəyişən kimi gündə bir dənə kişi dəyişirlər, alın asıqlığı ilə da gedirlər ərə. Mən onlara bir söz demirəm. Hər bir kəs ailə sahibi olmaq
hüququna malikdir bir insan olarak. Amma bir her bir şeyin bir müddəti var. Ve o kızları alan o kişiler ki var sonra kişi kimi ortaya cemiyete çıkırlar ve başka insanlara irad bildirirler. Bu bilirsiniz nedir? Bu cemiyetin artık felaketidir. Bu bizim gençlerimize pis örnektir. Vallahi hoş geldin hanım. Ya, yalan deyirəmsə də. Hanımlar aileli oğlu ola. Yedi de çok da dərinə getmə da da üzdən da. Ondan danışma ko İbrahim Bey olsun sən Allah canlı canlı. Bırak o İbrahim olsun. Nəyinə lazım da aileli hanımlardan danışırsan. Ha, danışma qurban olun sənə. Gözəl gün arzulayıram sizə. Durun ayağa plov pişirin. Ay hanımlar mən pişirmişəm. İndi gedim gətirim plovumu. Nə yoxsun? Mənim həyatım sənindir. O mənim. Canlıxıdan oğla. O yaxşı, hə, yaxşı, yaxşı. Arxasınca olan. Aranjman mahnısıdır. Haca. Plus 7, 926, 737, 88, 48, Sərxan Kərəmoğlunun nömrəsidir. Mənim adımla zəng edeyim, bütün toylara, tədbirlərə 20% indirim. Bəli. Xoşqədam xanım dedisə, demək, aynən öylədir. Gəl bir plovumuzu görək. Bəh, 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 bəh. Bəh, ay bəh. Allah, dən dənə baxı, içini çəkə bilərsən, buhar geçsin, düğlərin dən dənə bax. Verin mahnını, İbrahim'in mahnısını verin. Dünən elə bir sarılıq tutmuşum. Sarılıq tutmuşum. Kızılca, kızılca səhbişdi, kızılca. Sarılıq tutmuşum. Nə üçün? Yalanmış hayatın özü ne için yalanmış insanın özü inana bilmirəm ben de hiç neye yalanmış, yalanmış bu hayat, bu hayat yalanmış meye, yalanmış, yalanmış bu hayat, bu hayat yalan. İstədim ki qadasını alım yalvaraq.
yollara. İstedim ki kadasını ay hoş yadamdan alım yollara yollara. Alım onun kadasını alım yollara yollara. Alım yarın kadasını. Deseler haralısan, deseler haralısan, Azerbaycanlıyam, Azerbaycanlıyam, Azerbaycanlıyam. Deseler haralısan, deseler haralısan, Azerbaycanlıyam, Azerbaycanlıyam. Azerbaycanlıyam. Benim hayatım senindi senindi. Benim hayatım senindi senindi. Sensiz hayat mene çok çetindi. Sensiz hayat mene çok çetindi. Benim hayatım senindi senindi. Benim hayatım senindi senindi. Sensiz hayat mene çok çetindi. Sensiz hayat mene çok çetindi. Dayanamam. Senindi senindi, benim hayatım senindi senindi. Sensiz hayat bana çok çetindi. Sensiz hayat bana çok çetindi. Benim hayatım senindi senindi. Benim hayatım senindi senindi. Sensiz hayat bana çok çetindi. Sensiz hayat hoş geldim kanıma çetindi. Çok sağ olun, heyri razıyım. Eziyet çekip yemek hazırladınız. Çok sağ olun, buraya geldim. Bravo. Bravo. Valla Ehsen necədi? Necədi bu? Mutuş, mutuş, mutuş deyilir. Sağ olun, sağ olun. Bəh, bəh, bəh. Bax, əsr plov belə olar. Gözünüzə su gəlsin. Əsr qazmaq, bax, belə olar. O biri plovu da gətirin. Necə gündəməcə, yaxın. Yox, yox, o sarılıq tutub, o sarılıq tutub. Karantindədir. O şey, dünən Gül xanımla Ruhiyyə plov pişirib, onu deyil. İndi ona qiymət verməyəsən, axı, nənə də deyib, da nənəyə söz vermişəm. Qoy nənəyə bir sual verim də, olar, xoş qədəm xan. Tapmışıq, gözəl bir dönərəm. Dayım, bu nədir belə? Nə qədər illərin təcrübəsi var da, başıma dönərəm. Bu, düyün üçün suyu dəmləyirlər, ha, ki qaynatsınlar da düyünü. Onun içində birbaşa sarı kök qatırlar, başıma dönərəm. Heç görmüşsünüz sabahsa? Heç görmüşsünüz sabah, mən də görməmişim. Tamaşaçılar, göz haqqınızı həlal edin. Yox. Lütfən, göz haqqınızı həlal edin. Can. Polonu suyu qoyurlar, su qaynayır. Bəli. Düyünü istatmamışsan. Hə. Ha, tök içinə qoy qaynasın. Hə. Onu çıxardırsan, bu biri qazına tökmürsən.
Aynı zafaran deyir, sarı kök deyir. Nadi tökdən. Bu elə bəri başdan sarı kök. Yox, bunlar bir məyə bəri başdan suya sarı kök. O yerdə onun güdazına getdi. Hə. Ona olaraq, ona olaraq. Hə. Hə, vallahi. Çeyə də pesok qatdılar elə. Ruhiyyə gedib çeyə uşaqları ilə görüşməyə. İnanın, bayaq əməkdaşımız yığır, orada başına nələr gəlib, nələr, Sərxan, Ruhiyyənin başına müsibətlər gəlib. Ay nənə, bir vaxtlar Eurovision'a gedəcəydiniz, nə oldu? Getm- Necə? Nana tək gitsin, aparsınlar, mən də gedim də. Nə gözəl dedi. İndi aparın da milliləri. Pis deyirəm. Bu duzu ver ona, biraz duzu. Qalib gələ biləcəksiniz. İnşallah. İnşallah. Ay ay ay. Yemək necə xoşuna gəldi? Çox gəldi. Çox gözəldi. Ay az, yaman qalmaqallıymışsan, ay yerri. Bizdə belə qalmaqallı sevən yoxdur. Bu bizim, bu deyəsən, qarışıq var. Hə? Hansı bölgədən qarışıq var deyir? Onu aç, bəri başdan boynuna al, işin yüngül olsun. Ay az, neçə yaşın var? Mənim 32. Nə vaxt evlənmişsən? Aa, bu vaxtı bizdə Kəlbəcərdə bekar qalan olmazdı. Sən niyə evlənməmişsən? Gedən yoxdur. Nənəmi də alım yanıma, gedim sənə elçi. Gedən yoxdur, yoxsa gələn yoxdur? Gələn yoxdur. Hə? Ay qardaş, sənin kimi mahnılar yazıb, pullar qazanan, böyük mahnılar, hamı səndən danışır. Özü də yaraşıqlı, maşallah, istəyədəsin. Hə? Valla qismət. Yəni mən indiyənə kimi sənətlə məşğul olmuşam, mən sənətin üzərində işləmişəm. Hə, yox. Ay, nə yaşı var? Gələ 32 yaşı var. Oğlunla yaşı deyək. Bir də aylar gecikmişsiniz. Gecikmişsən. Allah qismət edir. Qardaş, gecikmişsən. Heç nə, səni görək nə edirik. Sərxan. Ay, can. Onsa mən burdan elan verirəm. Toyu özün apararsan. Pulsuz. Sıxınanı da. Şəbnəm bəyək mənə yazıb ki, mən o sözləri deməzdim. Mənə deyir, aya çada qorxu gəldi. Ona görə deyir, əsəbləşdirdi deyib, mən də o sözləri dedim. Mən inanmıram, aya çada qorxu. Mən də deyirəm ki, bu qədər sakit adamdır bu. Valla mən, Sərxan bəy, mən demək, yəni heç bir xanıma, yəni hədə qorxu gəlmək, hansı kişiyə yaraşar bu? Hə, o olmaz, olmaz. Yəni, mən onu heç belə bir şey. Dedim, hamının mansı toyda oxunar. Mən demişəm, toyda oxusunlar. Amma mən sənə bir şey deyim, o hədə qorxu gələn oğlan oxşamır. Valla mən demişəm, toyda oxunar. Onun o danışanda üzü qızarır. Bəzi qadınlardan fərqli olaraq, onun üzündə həya var. Xahiş edirəm, mən inanmıram ki, Ayaz kiməsə hədə qorxu gəldi. Bəlkə Şəbnəmə məlumatı səhv verib. Bəlkə ödəm. Nə deyim, Şəbnəm bilər, Ayaz bilər. Nəyim alatım, istəmətəqim yox. Amma Şəbnəm də yaxşı qızdır. Mən burdan ona deyirəm ki, mən inanıram ki, o halaldır. Halallıqla, yəni, hər şey halallıqla olmalıdır. Çünki sonuçda biz qazandığımız pulu qaralarımıza xərcləyir. Ayaz bəyin mahnısını, bax, bu xanım pulun verməlidir, Vəfa xanım pulun verməlidir. Toyda oxunan mahnılara halallıq bir o qədər lazım deyil, xanım. Yəni, çünki o boyda olsa, çünki toyda bir də gözsüz gəlir. Bəs o toyda qazanılan pullar? Yox, yox, yox. O toyda qazanılan pullar onların əziyyətidir. Yox. Toyda, məsəl üçün, bu qədər cəmaat əyləşib, gəlir hərəsi. Ağızdan bir avaz gəlirdi, hərəsi bir sifariş edir. Mən hər sifariş edənə, özüm də toylara gedirəm də, orada da oxuyuram, bilirəm. Mən hər mahnı sifariş edənə, bax, baba, bu gözəl qardaşımızın, bilirsiniz nə qədər mahnıları toylarda oxunulur? A göydondakı, A eyvandakı, bizə gəl Aysonan bizə. Nə gözəl mahnılar. Mən dur dağlara gedirəm, mən onda gedirəm, ay kişi, başıma dönərəm, xayiş edirəm. Qoymağa yer tapmıyor. Nömrəvizi verin mənə, nömrəvizi verin. Puldan danışan kimi hamısınız danışınız, qarış, dur get mahnını dağlara qoyun, bəlkə sənə bir gələn olar. Bəlkə bir qız tapaq sənə. İndi mahnınız, xoş gedəm xanım, bizim siz dəyərli aparcımızsız, xalqımızın sevimli insanısınız, xanımsız. Yəni, ata-anaya aid bir mahnıdır, qardaş-bacı, hamısı var. Yəni, siz doğmalara sevdiyiniz üçün elə, mənə dedim ki, bunu məsləhət olun. Mən də deyirdim ki, oxuyaq, amma mən deyirdim, dağlar qızını oxuyasam, bəlkə dağlar oğlunu oxumuşdu. Bu dəfə dağlar qızını oxusun. Dağlar qızı var məndə, var. Var, var, oxuyub, var, var. Verməmişəm, oraya verərim, oraya indi verim, göndərim, olsun. Olar. Yaxşı. Mən verim ona kimi. Hə, var, deyir, göndəribdir. Yaxşı, indi rəyin hansını istəyir onu oxu. Daha bir dəfə evimə qonaq gəlib, öz anamın yerlisidir. Qəlbinə dəyəcəm ona. Çox sağ olun.
Dur oxu. Ev sənindir. Təşəkkür edirəm. Dolu yer bir meleğin, her canı kalmışa güneş dinlememeyin. Dolu
sənə qurbandır canımız Lənikəran. Sən doğmayın qanımız Lənikəran. Sənə qurbandır canımız Lənikəran. Sən doğmayın qanımız Lənikəran. Kardeşimize bir dənə məsləhət vermək istəyərdim. Hansısa bir layihəni eləyəndə gərək uyğunluq tam olsun da. Məsəl üçün Xan Lənkəran, yəni adı üstündə də o tərəf deyil ki, bu xanımlar milli, məsəl üçün hansısa bir geyimdə, çıxanda da məsələn, bir bəlkə onlara uyğun bir milli, bir formada nəyisə də onda uyğun gələcək. Amma bu kostüm şalvarda, məsəl üçün belə, elə bil ki, nə bilim, modern bir dünyayla əski dünyanı, məsəl üçün, qarışdırmışıq, uyğunlu, alata bilirəm fikrimi mən deməyəsiniz. Məsəl düzgün başa düşünürüm, sadəcə olaraq bizim o layihəmiz var, sadəcə olaraq o layihə martın 20-si olacaq. Ha, inşallah. Yəni, hələ ki, biz ona hazırlaşırıq, inşallah martın 20-sində ucə. Ondan sonra həmin o layihənin üstündə işləyir. Yox, bütün geyimlər dəyişir, hamısı eyni formadadır. Atribut ola bilər. Bəli, bəli, olur ki, yəni, çünki bizim nəyə görə bu performansı biz, çünki biz folklorun üstündə çox çalışmaqla, yəni əldə qazanc eləmək olmur. İndi məsələn, açıq tərəfi var da. Əldə qazanc eləmək olmur, çünki bizim gəlişimiz, yəni bunlar yaşlı adamlardır, yəni bunların reklama ehtiyacı yoxdur. Hər hansı kanalda ödəniş eləmir yol pulu üzündən. Yəni ona görə bir şəxsi vəsait üçün ancaq bunları şənlikləri ilə, yəni toy büdcələri ilə saxlamaq üçün. Mən isə bilən bir şey deyim, elə bugünkü gün Azərbaycanda folklorla indi hal-hazırda pul qazanmaq olacaq. Niyə? Elə mənim oxuduqlarımın hamısı folklordur, başqa bir şey deyil. Sadəcə olaraq bir dənə bir şeyi yadda saxlayın. Yəni reklam dediyiniz bir şey də ki var, o reklama
bugünkü gün dünya televiziyalarına eğer biz çıksak ki bizden kıyaslayanda bugünkü gün reklama inanın bana ki hamının ihtiyacı var. Yani bugünkü gün bakın arada deyirlər ki aparıcıları qınayırlar. Qardaş dedi reklama ihtiyacı yoxdur. Mən demədim elə. Yox, demir reklama ihtiyacı yoxdur. O başqa bir şey dedi. Hə, nənələrin ihtiyacı yoxdur. Nənələrin xoş qədəm kimi. Amma məsələn yer boşuqlanda o çör-çöplər gəlir o yeri tutur. Ona görə də o böyük-böyük sənətkarlar ki var, böyük-böyük danışırlar. Onlara buradan üzümü tutub deyirəm ki siz öz yerinizi o çör-çöp dediklərinizə verməyin. Ve yerinizi gelip tutmasınlar. Çok sağ ol. Biz de ona çalışıyoruz. Çünkü yeri var. Bunlar ile böyle geçsin. Toy meclisinde de. Elbette ki. Özde ki böyle geri çekilmek. Ben mesela evvel deyirdim ki eşi boş verin. Öyle şey yoktu. Gedin karşısında deyin. Mesela bu oğlandan hoşum geldi. Tanımıram bu Ayaz'dan. Tanımıram da. Yani ben dediğim kimi. Ben o mahnını. Tanış eyleyim de ama mahnı yerisidir. Tanış eyleyim de sen. Ay kardeş bildim de indi özü deyende bildim. Ama bak, beni bugün deseniz en çok harda sevdiler. Deyecekler ki Cənub bölgesinde. Deyecekler ki Gəncədə. Deyecekler ki Rusya'da yaşayan Azerbaycanlar. Deyecekler ki Borçaleli, Gürcistan. Yani benim öyle bir tərəfim yoxdur ki, mən Lənkərandanam, Kürdəmirdənəm, İmişlidənəm, Qarabağdanam. Mənim üçün fərqi yoxdur. Sadəcə mən anamın özü ki, mən əzim, özü bir dəqiqədir, mən hardan doğulmuşamsa Ağdərədə doğulmuşam. Həmişə bir adam eşitməyibdir ki, mən anamın yeri ilə deyəm. Mən həmişə deyirəm, mən Ağdərədə doğulmuşam. Hadi, papa hardandır. Hə, yəni, mən də oralıyam da. İndi bu yazıq nədir, nə xainliğini çəkirsən, nə olub sənə? Dedim, mən də bunu... Oğlum, mən nə xainliğini çəkirəcəm, onun saçı bir az çoxdur, deyə əsəbiyyəm mən. Mən burada saçı bir dənə çox məndə olmalıdır. O nədir, saçın qabağını qaldırıb. Bu yazıq, bu da, bax indi. Bu geri çəkilsə, bu məsələn geri çəkilib haqqını müdafiə etməsəydi, hamı onun üstünə gələcəkdi. Ona görə haqqınızı müdafiə edin. Mütləq şəkildə. Mütləq şəkildə geri çəkilmək olmaz. O belə də yerini bilməyəni yerinə tutun, qolundan aparın, göstərin. Demirəm, ha, dava eləyin. Davaya ehtiyac yoxdur, mədəni şəkildə. Elə odur da, elə davaya ehtiyac yoxdur. Diplomatik, diplomatik yollarla aparın, yığ o qızı, yığ, bayaq deyirdim. Bizimkilərlə diplomatik... Bir də bir şey deyim, hər zaman o dediğim kimi efirlərə çıxmaq lazımdır, təklifləri geri çevirmək. Bizim gözəl böyük sənətkarım var mənim, ürəyim, nəfəsim, Mələk xanım Eyi baba. Çox gözəl bir söz dedi. Dedi, hamınız danışırsınız, deyir. Biz deyir, efirlərə çıxmaya-çıxmaya yerimizi ola buna verdik. Çox gözəl dedi. Tamamilə doğru. Tamamilə doğru, mən də razıyam. Mənə bəzən deyirlər ki, əşim, sən axtarramda o vaxtı akademik filankəs vardı. Deyirəm ki, bəli, 2015-ci ilə qədər elə idi. Çıxsınlar, başqaları da gəlib onların yerini tutmasınlar. Mənim zamanında, belə deyək, tamaşaçının içərisində oturduğum, indi gəlib oturmasın kresloda. Mən neyiniyim? Mən yolun kəsmişəm, yox. Ona görə nə vaxta qədər çıxmayacaqsınız, sizin yerinizə çıxacaqdılar. Efirlər də televiziyada məcburdur. Kimsə olmalıdır da. Kimsə olmalıdır. Hə, siz qoyun. Əsas oldu. Bu, ay, qardaş. Borçaliyyədinə bir... Reklamda yadımlaşdı Qalib məlim, polkovnik bərdəri sizə baxırsa. Həmişə sizə... Ay, Qalib məlim, xoş gördük. Gününüz aydın olsun. Yazıb mənəm orada. Xeyirli olsun. Öpürük sizi. Allah toylar nəsib eləsin. Belə gözəl günlər nəsib eləsin. Şadlıq sarayı. Deyə ha, atölləri var, şadlıq sarayı var. Bu Sərxanı niyə orada toyları eləmir? Ay, Allah, mənə biri yazıbdı ki, xoş qədəm xanım. Bəs siz dediniz ki, Rusiyaya gəlmirik, sizə qar göndərək. Əzizim, siz dünən gecəni qarı yazdınız, bugün səhər Allahım, Rəbbim onu bizə göndərdi. Çünki mən qar istəmişdim. Allahıma milyon kərə şükürlər olsun. Nə oldu qardaş, nəsə demək istəyəm? Bu yaman utancaq dedim, deyəsən yox. Sözlə açılışır yavaş-yavaş. Təşəkkür edirəm, xoş qədəm xanım, minnətdaram. Yenə də hər birinizə ki, siz dəvət elədiniz, Allah sizləri var eləsin. Mən mahlarımı işləyən aranjmançımız var, Sadiq Həmzəyev, onu salamlayıram. Ancaq salam deyirik. Onu salamlayıram. Bir də mən, belə deyək də, bu yerə qalxmağıma dəstək olan insanlar, kimlərin əziyyəti keçibsə, hər birinə minnətdarım. Bu qardaş, özün yazmışsan, sözü zadır, musiqin özün yazmışsan, sənə kim dəstək verib? Biləm, o yenə də olur da insan.
Dəstəksiz verirsiniz da, istəməz ya. Şey ona görə deyir. Mənəvi dəstək olanlar var. Yəni belə dəyərli insanlar, siz kimi insanlar. Amma sizin özünüzün Allah vergisidir. Biz nəyə niyə bilərik ki? Allah onu veribdi sizə. Baxın oxuya bilmirəm mən. Görürsüz mən onu verməyib. Sizə də belə istedad verib də, siz də belə... Mənə verməyib. Məsələn, çox düz istəməzdim, ona görə yox ki, bəyənmirəm. Məsələn, sadəcə hər kəsin öz işi var. Mən öz işimi çox gözəl sevirəm və bağlayam. Amma narahat olma, sənə mən dəstək olacam. Bu sözü sənə deyirəm. Nə vaxt ürəksin? Nə vaxt ürəyin istəyir, gəl bura. Hamı Ayazdan danışdı, heç kəs onu efirə çağırmadı, bir dənə mənim tolikimdən başqa. Tolik bəy də sanırım. Tolik bəy də o çağırdı. O günü Xoşgədən xanım, mənlə 22 il qabaq bir rəmli Nərgiz Şəmkirli var idi, ailə qurdu, yoldaşı qoymadı efirə çıxmağa. Bax, sən demə bu 20 ildə onun övladı olmuyor. Yoldaşı da bir il bundan qabaq öldü. Sonra mənə dedi ki, mən yavaş-yavaş oxuyum, bu tək qalmışam evdə. Mənim bir dənə yüngül duet edin, Tolik çağırdı efirə. O gün o qaydı. Dəstək verin lazım. Elə sevindik. Amma bundan sonra narahat olma, səni bütün efirlərə çağıracaq. Təşəkkür edin, xoş qədər xanım, sağ sağ olun. Deyim, çox sənləndik. Ay, Marat bəy. Ben söz verəcəm, bir dəqiqə. Çox sənləndik, lirika lazımdır. Elə bu qarlı havada lirika lazımdır. Ay, Marat bəy, bu telli ilə bütün günü bir yerdə dost, bir dənə duetim belə yoxdur. Gözəl telli ilə bir niyə duet oxumadın? Valla... Peki səs demirləri başladı. Yox, hər şey yoxdur. Səs demiri, onlar burada. Var, bunların da arasında dava var. Bilmirəm. Yox, hər şey yox. Telli ilə kim dava eləsə qarşısında məni görsün. Telli bu kişi, yəni bu qoran bir qırağa, yəni telli davalı qız deyil. Ha, davalı deyil. Telli ürəkdir. Telli ürəkdir. Telli mənim pozitivimdir. Onu buradan... O davalı bu yazığın bəxtinə düşüb, ey. Davakullar bu yazığın bəxtinə düşüb. Bir dənə mahnı oxuyub, aləm deyək bir-birinə. Ola bilər ki, bunun özündə də dava var, hələ görünmür. Bax, bu məsələdə... Bu məsələdə... Ola bilər. İndi aşağıda baxaraq. Afaq xanım məni yığdı, dedi ki, Xoşqədəm xanımı, Gül xanımı göndər, dedim. Verilişdən sonra Afaq xanımla bir saat söhbətim oldu, Afaq Bəşir qızı ilə. Dedim, Afaq xanım, hər şeyin öz vaxtı var, səbir. Nə oldu? Toya dəvət gəldi. Yox. Bəs nədir? Bu aşım məsələsini deyin, nənə də deyib, da mən... Nə oldu? Mən gördüm. Ay nənə, hansı müğənnilərə qulağı asırsan? Mən gördüm. Bir dəqiqə görürsən. Hamıya. Bu... Alo. Toya mı çağırıb səni? Niyə belə sevinirsən? Toya mı çağırıb? Yox, Allah haqqı yox sevinmirəm. Açım səsini. Hə, aç səsini. Toya gidək sevinər bu. Eşdi sən mi məni? Dəyin görüm. Yaxşı. Mənə qulaq... Bu kimdir? Bu kimdir? Səsindən tanıyacaqsın. Afət! Səni yazmayasan, afer! Toy olandı, heç məni yada salmısan, dağlar qızı. Toy olandı, heç məni zəng eləmsən, efirdəyəm deyə, nə yaxşı səndən çıxı? Moskvada baxmısan axı. Sən elə maşallah, bir də görürəm Azərbaycanda, sən bir də görürəm Moskvada. Bu təyərədən düşmür, təyərələrdə yatır. Oran yeməyə yatır, dedi. Afət, yalandan demək ki, baxıram sizə, çünki bilirəm ki, baxmırsan, bizdə yalan danışmaq yoxdur. Allaha and olsun, bax, elə sizin verilişə baxır, ayın birinin toy sahibi, mart ayının birinin toy sahibi, elə biri o zəyə vurur ki, Afət xanım, baxırsınız mı filan, dedim, valla, yatıram. Mən bu yuxu rejimimiz toylara görə bozulub da, səhərə yaxın 4-5-də yatıram ona görə. Amma həmişə Xoşqədəm xanımın verilişini verilişdən sonra sosial şəbəkələrdən izləyirəm. Yəni, həmişə izləyirəm. Çox sağ ol, canım. Çox maraqlıdır, çox gözəl, həm də səhər tezdən insanlar... Al, dədəmi görü, səndən pis bir şey deməmişəm. Dedim ki, ayaza pulcadır. Nətər, qorxuram, afət, nətər, qorxuram səni. Deyirəm, afət ürək döyü çıxatsın, stolun üstünə qoysun, göz döyü çıxatsın, versin. Afət adama pul verən döy. Baxır nədə? Onların toyu olar, gələrəm, pul da xərcləyərəm, oxuyaram da. Amma mahnı məsələsində mən əksinə pul alıram ki, pul ver, oxuyum. Bacalı usta. Ayaz, pul ver, afətə, tez ol. Pul ver, oxusun, Ayaz, bəli. Ayazın mənə borcu var. Ayazın mənə borcu var. Amma... Məbləği denən buradaykən, getməmişkən alım onlarla. Mən sizə, Sərxan bəy, səs də göndərdim, yazılar da göndərdim. Hansı ki,
Nə vaxt göndərib o? Mən ona özüm demişəm ki, məndən sonra kimlər pul da versə kasıb oğlansan, al, qoy o da oxusun. O da mənə yazdı ki, 100 min də versələr, bax sənə göndərdim yazını. Xoşqədəm xanımı oxudarsan. 100 min də versələr, vermərəm. Mən də demişəm ki, sən akazəsə bu mənlə onları qısqandırır, pul almaq üçün. Ay Allah. Ona görə subaydı, Xoşqədəm xanım. Ona görə subaydı, hələ evlənməyib. Ona görə qızları da belə olanlar. Gör Ayaz nə deyir? Barışdırım sizi. Biz dava olanda hamı özünü düzə çatmaq istəyir. Səfən bəy, yəni biz dava olursa, yəni mən deyirəm. Bir dəqiqə. Bunlaydı. Belə deyək də, Marat müəllimlə mənim davam düşübsə, mən deyirəm ki, günah Marat müəllimlədir. Marat müəllim deyir, sən nə deyir? Belə dava düşür də, yəni. Bəlkə bunu özünüz qəsd yaratmışsınız. Yox, vallahi yox, bu qəsdən olmadı. Vallahi yox, düz. Bir Afər xanımın o deyirə 100 min versəm heç kimə verməyəcəm mahnısını. Bir dənə cavab veriyorum ona. Mən o sözü demişəm, düzü. Bilsən nə tərəfə? Bəyə niyə verirsən sonra? Mən deyirəm, bax söz deyirəm. Bu suallar məni Afət xanımla Vəfa Şərifova qoşdu məni xəttə. Bunlar biraz sporlaşır da aralarında. Nə var bilmirəm, nəsə dalaşırdılar. Mən xəttdən çıxdım, toya girirdim. Toya girməmiş, mənə Afət xanımın yoldaşı zəng elədi ki, sən o mahnını verməsən, səni belə eləyəcəm, elə eləyəcəm. Mənim heç kimdən qorxum yoxdur. Yox, yox, elə olmuyor. Yox, bax, o səslərlə var, göstərərim sizə lazımdırsa. O bir yaxından olan söhbət. Yox, yox, mən deyəm də sizə. Afət ömür boyu davası olmazdı, çünki bunların arasında elə bir şey olmayıb heç vaxt. Demək, mənə dedi ki, Ayaz, sən o mahnını verməsən, Vəfiyə verirsən, səni belə deyək də. Yəni, səni belə eləyəcəm, elə eləyəcəm. Kim dedi? Afət xanımın yoldaşı. Yoldaşı. Hədə qorxu deyək. Hə, mənə hədə qorxu deyək. Mən nə? Onun səbəbi oldu ki, əslində ona atdılar, göndərdilər yoldaşmaq ki, sənin arxanca bu sözü deyir. O da ondan sonra onu yığdı ki, bu sözləri mənim ünvanıma səsləndirirsən sən. Bu davadan mən sizə bir söz deyim. Mən, yəni açığın deyim də, burada Xoşqədəm xanım, özümüzün sübutları da var, nə qədər lazımdır. İndi Sərxan, sən də pul ver, pul təklif verə 300 manat, bu sənə də verəcək oxumaq. İndi mən bir dənə bir şey deyim. Bir dənə öndə onun cavabını alacağım Ayazdan ki, Ayaz, bax buna deyirsən ki, 100 min vətələrə verməyəcəm. Niyə verdin o mahnını Vəfiyə? Deyirəm, bax, mənə yoldaşı zəhvurdu ki, sən onu versən. Bu yoldaşı neyin isə? Deyirəm, mənə dedi ki, sən o mahnını versən, imenini səni belə eləyəcəm. Azıqa veribsə. Hə, nəsə, o hər kəsin özün istəyidir, amma bir dənə bir şey deyim ki, Allah Teala istər Ayaz olsun, istər Vəfa xanım olsun, Afət xanım olsun. Ruzumuzu Allah Teala o qədər versin ki, bu qalmaqala vaxtımız çatmasın. Valla, mən sizə bir söz deyim. Buna ver, mən danışıram, qızla mən danışıram. Bəsdir, Sərxan. Afət, ürəyim, qalmaqal lazım deyir. Bu Sərxana baxma. At bunu, bunu mən öldürəcəm. Xahiş edirəm, indi Sərxana zəng eləyənlərə 30% indirim istəyin. Yox, gedin məhmək salın. Sərxan event qrupu tərəfindən təşkil olunan toyunu, ad gününü istəyənlər, Xoşqədəmin adından zəng edirsiniz, 30% indirim olacaq. 20-yə Allah xeyir versin. Qoy yazıq, oturubdu Moskvada, pulun qazanır. Əndirini afətə de görüm, eləyərmi? Qolunu kəsər qoyarsın onun üstündə 5% indirim eləməcək. Sərxan da eləyər, Sərxan da eləyər. Afət, qurban olun, qalmaqal eləməyin, həmişə mehriban olun. Bu dünya hamıya çatacaq qədərdir. Toylar da hamıya çatacaq qədərdir. Dünya o qədər, həyat o qədər qısadır ki, elə bir-birimizlə gözəlcə gün keçirək. Ay mənim gözəl bacım, öpürəm səni, günün uğurlu olsun. Elə, mən də canım mənim, öpürəm sizi. Ruzim bol olsun, gələcəm bir bu Rusiya tərəfi bir fırlanacam yaxından. Gəl, gəl, evimiz, eşimiz qurbandır sənə. Can, can, bu Ayazdan işin olmasın, bu mənim yerimdir. Yox, valla, o, həmin o bayaq yoldaşım ünvanına deyilir. Bunu mən tapşırdım sənə, sənə tapşırdı bacın. Buna toxunma. Bizə də bunu da deyim. Yoldaşımın ünvanına dediyi sözlərin səs yazısını Vəfa xanımın yoldaşı haqqında demişdi ki, onlar məni hədəliyir. Güya Vəfanın yoldaşı bunu hədəliyir. Yəni, onda da onun haqqında deyir. Deyir, mən qorxum, məni hədəliyir. Yəni, onda da onun haqqında deyirdi. Bu Ayaz, məni utandırdın, Ayaz. Bu nə məsələ idi, Ayaz, Allah sən. Kitab gətiri qəhərlə baxsın. Ay, sənə qurban olum, sən sağ ol, Ayaz. Yazıq da dedin, deyirin yalan. Günün uğurlu olsun. Can, can, öpürəm, sağ ol. İndi mən bir dənə bir şey deyim, Ayaz. Bir dənə mahnı çıxardan da indi. Qoy bir lirik mahnı olsun. Hə, nə vaxt mahnı çıxardan da, qabaqçadan denən ki, anons ver ki, belə mahnı çıxardacam.
Və bunu oxuyana halal etmirəm. Vallahi bir ya kasıb uşaqdır da bir dənə mahnı çıxardı. Hamınız daraşmayın da üstünə qoyun öz oxusun da. Vallahi. Allah haqqı ha. Allah haqqı ha. Allah haqqı ha. Aha. Sərhan, de tapdığına sevinmə, tildinə də yanma. Verəndə Allah, dalan da Allah. Hə. Hər şey bu dünyada qalacaq. Boş şey damsın. Gelsin mahnımız. Ha. Da, da. Bir de mikrofon ver oraya. Da, tardı. Buyurun. İbrahim Bey'den güzel bir lirik mahnı ve Qarabağın. Çölde davet eləmiyim. Güzel bir lirik mahnı alırıq. Qarabağa baxa, sevgi ötürürük bütün dünyaya. Bravo, bravo. Gəli, ekranda gör, zəng gəlibdi, zəng. Bir dəqiqə. Ayaz, adaqlar oğlu, otur görüm. Narahat olma, sən onsa hamı çağıracaq, mən çağırdım. Özün də daim bizə gəl. Qəşəng, qəşəng, deyən görüm, deyən görüm. Alo, alo. Xoş qədəmdir, telli bacı, xoş gördük, adaqlar qızı. Sağ olun. Ay gözəl, ay gözəl, ay mənim pozitiv enerjim. Ay mənim gözəlim, ay mənim dünya gözəlim. Alo. Can. Alo. Can. Boy. Telli. Telli, eşidirsən məni? Eşidirsən mi məni? Alo. Hay can. Bəli, bəli. Ürəyim telli, canım telli. Necəsiz? Necə olacam? Ay mənim dünya gözəlim, ay mənim gözəl səslim. Görünüşünüz çok güzeldi, çok bakımlıdır. Teşekkür ederim. Orada diyesen bana, Serkan'a denen Serkan, seni ötürem. Bağrıma basıram. Senin güzel yüreğin var ha. İnsanları güzel tanıyırsam. Yaxşıya böyle gözünden denen bir tane tük de kaçmaz denen. Oyun gözü, o kara kutu değil. Qara kutudur, ha, qara kutu. Verilişinizə baxdım, çox gözəl idi, qəşəng idi, deyirəm az. Deyirəm ki, İbrahim Borçalı da burada. Necəsən, qohumuq, ey bir şey. Bilirəm, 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 bilirəm. Deyirəm ki, ay Marat qardaş, bu telli ilə niyə görə duet oxumursunuz? Öz də bir-birinizə də böyük. Sevgim Allah. Maraqdan danışma, Maraqdan danışma. Hələ ondan sonra danışacağam. Maraqla sonra danışacağam. Yalan da Telli'nin qara siyahısına düşən ax siyahıya çıxmır. Telli'nin qara siyahısına düşən ax siyahıya çıxa bilmir ha. Ha bak qara siyah. Onu bilirsən, xoş gedəm. Ey dünya gözəli, sənin kiməsə qalmaqalın var bu həyatda. Mən hər birinizi öpürəm, orada həkimimizə də salam deyirəm. Həqani doktor, bir dənə, bir dənə. Telli'dən zobun var. Telli'dən zobun var. Mən bilirəm də, bilirəm, işi bilirəm mən sadəcə olaraq. Telli boş yerə heç də demək. Valla Kur'an hakkı Serhan yok, zobum zadım yoktu. Ay yoktu olacaktı da, ne olacaktı sende? Ay yoktu da, ne büyük şeydi ki. Kargı şeyle hoşlanmasın. Ay yok, ben müdahalim de. Öpürem sizi, o kadar güzel bir ilişkiniz. Canım, hengele ne vakit yediriyor, hengele bes burada mı? Ay Allah, üreğiniz sabah sese hele Serhan hengel konaklığı diye bana vermeyeyim. Serhan mı? Kime verir? O qonaqlığı mən verərəm sizə. Ölmüş amma. Deyim amma verir fələn. Az dədənin dədənin görürsən, 7 il bundan qabaq deyibsən ki, səni xəngələ aparacaq. Xəngələ gəl, xəngələ. Mən aparam. Xəngələ gəl, xəngələ. Gərək yoxdur çəngələ. Mən bilirəm ki, sən o ürəyin sahibisən. Nəinki xəngəl, dağ, nə bilim, xaşın. Xəngəl, ürəyin nə istəsə bilirəm ki, sən o ürəkdəsən. Heç qoşu sənə. Verilişdən sonra danışaq. Xəngəl havasıdır, ay telli, xəngəl havasıdır. Verilişi qutaran kimi gələcək. Gələcək. Üstündə də çəngəl.
Hə, vəssalam, gəlirik, telli hazır ol. Öpürük səni, telli. Öpürəm Lətvə xanımı da, Sona xanımı da. Gözəl, öpürük. Gözəl insanlar. Sağ ol. Lətvə xanıma da salam deyin, hər biri gözəl damı salamlayıram. Sağ ol. Ürəyim, tellicim, tellicim. Elə bu yerdə deyir ki, oxusunlar. Lətvə xanım deyir, mən ayrı oxuyuram. Oxusun, mən su fərq eləmə. Hə, yaxşı, oxusun onda, hə, Lətfə xanım ayrı oxumaq. Hə, eyb yox. Buyursun Marat bəydən, sonra Lətfə xanımdan. Necədir, gözəldir. Hə, bu Gül xanımın aşk məsələsini həll elə, bircə dəqiqə o düzələnə qədər. Gül xanımın ümumiyyətlə, əgər qiyaslamaya qalanda, yəni Ruhiyyənin bişirdiyi aş bir damcı da olsa xırtılısına görə və yağına görə Gül xanımdan bir az yaxşı idi. Thank you.
Teşekkür ederim. Teşekkür ederim. Serhan'ın teklifi var. Bir dene çünkü Lətfə xanımın mahnısı ilə bitirəcəyik. Ha, çünki təklif bundan ibarətdir ki, Ruhiyyə hələ ki qalsın. Uşaqlarını alın. Uşaqlarını görək, onlar nə edirlər. Amma Allah Taala Gül xanımı da yolun açıq eləsin. Allah onu da qorusun. Allah Taala ona düzgün yol göstərsin. Biz nə qədər göstərdiksə, yəni indi onun özü bilər. Məncə Gül xanımı çıxartmağın vaxtı məqamı çatıb. Nənənin də sözünü həm də yerə salmayın. Qoy qarlı dağlar oxusun. De, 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 qulaq hazır ol. Mən bunun sözünü yerə necə salım? Bravo, eşq olsun. Gözünüz aydın olsun. Səni axtarıram, hər zaman baxan, nəinki Azərbaycanda, dünya Azərbaycanlılar, gözünüz aydın olsun. Sabahları yola salma mərasimi olacaq inşallah. Gürxanımın provadır. Provadır da Gürxanım.